Azerbaycan. Ey Karamanoğlu şahire tani. Senden oturacağım bir bayrak cümle hazırım. Senden oturacağım bir bayrak cümle kadiriz. Üç renkli bayrağımla mesut yaşa. Üç renkli bayrağımla mesut yaşa. Erlecan kurba oldu, sinen harbe meydan oldu. Kurgunan geçen esker, hera bir gün raman oldu. Sen olasan gül ustak, sana her an can kurban. Sana mindi behenden, sinen da tıkmış mı can. Namusunu hissetmeye, bayrağını yükseltmeye. Namusunu hissetmeye, cümle gençler müstakdir. Alqışlamaq lazımdır. Bu cür təşkilatçılığı çox gözəl təşkil olunub. Bu dəfəki kubokun finalı, kubok yarışlarının finalı qeyri-adi. Ən yadda qalan mən deyədim ki, kubokun finalı olacaq. Sadəcə 13-cü Azərbaycan kubokunun finalı həqiqətən də yadda qalan olacaq və uzun müddət yaddaşlardan silinməyəcək. Mən deyədim, hər zaman xatırlanacaq bu təşkilatçılıq. İnanırıq ki, final görüşü də hər zaman yaddaşlarda qalsın. Yəni gözəl oyun, bol qollu qarşılaşma olsun və bu oyun da hər zaman yaddaşlarda qalsın. Xüsusilə bayrağımız, üç rəngli bayrağımız və o möhtəşəm himnimiz, xüsusilə də legionerlərin həqiqətən bunu oxuması mənə elə gəlir ən yadda qalan məqam oldu və yekunda məhz bu təşkilatçılığa görə TFL əhsən demək lazımdır. Seçicilər futbol liqasına həqiqətən də əhsən, bravo düşür ki, belə gözəl təşkilatçılıq hər mənada əla. Hələ hazırlanıb və bizə təqdim olundu. Həqiqətən də həm azarkeşlərin, həm tamaşaçıların, həm də bizim zövqümüzə oxşadı. Həqiqətən də bravo. Həqiqətən. Artıq görüş başlama üzrədir İsmail və mənə elə gəlir heyətləri məhz futbol yeri gəlmişən arenada demək olar ki 20 mindən artıq tamaşaçı var. Xəzərlən Kiran azarkeşləri sağ tərəfdə qapının arxasında, Neftçi azarkeşləri isə xüsusilə də fan qrup, belə demək olarsa, nümayəndələri sol qapının arxasındadırlar. Bu da təbii ki, təhlükəsizlik üçün bunlar, bütün bunlar nəzərdə tutulub. İnanırıq ki, heç bir problem olmayacaq, gözəl oyun olacaq. Qardaşlıq oyun olacaq. Qardaşlıq oyun olacaq. Bu Respublika günündə, final görüşündə biz çox maraqlı futbolu gözləyirik və inanırıq ki, bu da olacaq. Və güclü qalib gəlsin. Güclü də qalib gəlsin. Yeri gəlmişsə, Neftçi komandası indiyə qədər 4 dəfə kubokun qalib olub. Xəzərlən Kiran isə Neftçiyə çatmağa çalışacaq bu baxımdan. 3 dəfə kubokun qalib olub. Artıq komandalar da meydandadırlar və buyur, Ramiz, sən Xəzərlən Kiran komandasının heyətini bizə təqdim et. 30 Toni Toblas, İspanyalı qapçı 3, Wanderson Scarduelli 4, Alvaro Silva 5, Elnur Allahverdiyev 8, Eder Banfil 10, Elnur Abdullayev 14, komandanın kapitanı Rahid Emirguliyev 21, Radomir Todorov 27, Adrian Skarlatake 55, Ağabala Ramazanov və 99, Marin Orsulic komandanın baş məşqçisi Wesley çalışdırıcı təcrübəli mütəxəssis John Toşaqdır. İndi isə Neftçi komandasının heyəti son Azərbaycan çempionu və ardıcıl 3 dəfə Azərbaycan çempionu adına adını qazanan flagmanımızın heyəti belədir. 30 Saşa Stamenkoviç, hər iki komandanın qapçısı 30 nömrəli formanı geyinir. Bu da maraqlıdır. 3 Denis Silva Cruz, 6 Rəşad Sadiqov, 9 Flavinho, 10 Julio Svoboy, 11 Nicolas Canales. Topaz Premier Ligasının 26 qolla ən məsuldar oyuncusu, 15 Erik Fabian Ramos, 16 Bruno Bertucci, 17 Araz Abdullayev, 22 Mahir Şükürov və 32 Elvin Yunus Sadə. Bu əsas heyətdir və baş məclisdə Böyüğa Hacıyevdir. Hakimlər briqadası ilə də tanış olaq. Görüşün baş hakimi FIFA referisi gənc yaşında, 25 yaşında FIFA referisi adını qazanan Əliyar Ağayevdir və onun köməkçiləri
Vagif Musayev, Namiq Hüseynov, Vüsal Əliyev və İsmail Yəqinçi vurğulamağa dəyər. Artıq ikinci dəfədir ki, ölkəmizdə belə bir nümunədən istifadə olunur və 6 referi bu görüşü idarə edən əsnəmaçılar Vagif Musayev, Namiq Hüseynov, Vüsal Əliyev, Fariz Yusifov və Orxan Məmmədov bu gün oyunu idarə edəcək və bu arada oyuna start verir. Görüş başladı, hər iki komandaya uğurlar arzuluyuruq və Azərbaycan Kubok uğrunda yarışların həll edəcək qarşılaşması. Sadəcə 13-cü final görüşü. Hər iki komanda niyyətində itkilər var. Belə ki, Mitreski və Cavid İmanverdiyev bugün meydana çıxa bilmir. Məhz Neftçi niyyətində. Bu arada Xəzər Ləkanın ucumuzu qapı qarşı ötürmə və son anda müdafiə. Əl oynadı, əl oynadı müdafiədə bu Ramos idi. Və hücum devam edəcək Xəzər Ləkanın komandasından bir qədər geri ötürmə. Burada Rahid Əmirqulyev topun rəqibə çatmasına imkan verir. Qapıdan zərbə ilə Saşa Stamenkoviç topu oyuna daxil edəcək. Həqiqətən də bu iki komandamız düzdür, fərqli çıxış etdi bu mövsümdə. Çempion Neftçi oldu, Xəzər Ləkanın isə azarkeşlərini üzdü belə demək olarsa. İkinci altılıqda oldu və yekunda da 9-cu yeri tutdu. Amma finala qədər irəliyərək artıq Avroligaya vəsiyyəni təmin edib. Yəni burada Neftçinin də az rolu olmadı. Çempion olaraq Bakının imkanlarını belə demək olarsa azaltdı və Xəzər Ləkanın yolunu açdı. Amma Xəzər Ləkanın tərəfi belə düşünür ki, bu görüşdə biz qalib gələrək bunu, yəni bu finala vəsiyyəni heç də elə-belə asan qazanılmamasını yəni sübut etməyə çalışacaq. Yəni istənilən halda böyük oyundu və bir də onu qeyd edək, hörmətli tamaşaçılar, Xəzər Ləkan bu görüşdə qalib gələcək təqdirdə Avroliqa turnirində növbəti mövsümdə birbaşa olaraq ikinci mərhələdən oynayacaq. Yəni, amma birinci mərhələdən yox. Bəli, mərhələdən. Amma qalib gəlməsə, Neftçi bu kuboku qazansa, o zaman Xəzər Ləkan birinci mərhələdə oynayacaq. Neftçi komandasının hücumunu izləyirik. Sol tərəfdə Araz Abdullayev topu qəbul edir və Ankaraların təhlükəli hücumu ola bilər, amma Toni Doblas topu tutur. Hər iki komandanın bir hücumu oldu, təhlükəli hücumu oldu. Bəli, oyun kifayət qədər maraqlı məcrada başlayıb. Mən isə qeyd edim ki, Xəzər Ləkan komandası Azərbaycan kubokunun yarım final mərhələsində Bakılı mübarizədən kənarlaşdırdısa, Neftçi yarım finalda Qarabağdan üstün oldu. Və bu arada Xəzər Ləkan futbolçuları hücumu davam etdirə bilmirlər. Və xatırladaq ki, ilk dəfədir bu komandalar Azərbaycan kubokunun finalında qarşılaşırlar. Ümumiyyətlə, kubok yarışlarında bir dəfə üzə gəliblər. O da 2012-2011-ci il mövsümündə məhz 4-1 finalda qeydə alınıb. Bu stadionda Neftçi 3-4 hesabı ilə uduzmuşdu. Lənkəran şəhər stadionunda isə 1-1-lik bərabərlik qeydə almışdı və Xəzər Lənkəran yarı finala çıxmışdı. Və həqiqətən yadda qalan oyun olmuşdu həmin görüş və təbii ki, görək bu dəfə bu komandaların duelindən hansı kollektiv qalib ayrılacaq. Bu arada Xəzər Lənkəran futbolçulara hücum qurmağa çalışırlar. Top geri ötürülür. Adrias Karnataki mərkəz xətti keçdi. Rumuniyalı müdafiəçi sol cinahə ötürmə Radomir Todorov üçün çox sürətli ötürmə oldu. Neftçi qızıl dubl etmək istəyir bu mövsümdə. Ötən mövsümdə Ramiz xatırlayırsansa bu alınmamışdı. Çempion olduqdan sonra həll edici görüşdə paytaxtın eyni adlı komandasını uduzmuşdu 0-2 hesabı ilə. Amma bu dəfə həmin o çatışmazlığı geriliyi aradan qaldırmağa çalışır Neftçi tərəfi, futbolçular, komanda rəhbərliyi və qızıl dubl etmək istəyir. Və Xəzər Ləkan təbii ki, bu mövsümü titulla başa vurmaq üçün çox yaxşı imkan qazanıb. Bu arada Böyük Ağaciyev görüntüdədir. Neftçi komandasının baş məşqçisi və Rahid Əmirqulyev zərbə indirə bilər indi. Əmirqulyev irəliyir və ona qarşı qayda pozulmuyub. Əliyar Ağayev oyunu davam etdirir. Əliyar Ağayev futbolçulara yaxın idi. Həqiqətən də soyuqqanlılığı ilə seçilir bu referi. Və fikir verirsiniz, artıq bu mövsümdən etibarən vacib oyunlar məhz bu hakimə tapşırılır və qeyd edək ki, ötən mövsümün də finalını məhz Əliyar Ağayev idarə etmişdi. Həqiqətən də qeyd olunmalı məqamdır bu. Azərbaycan hakimliyində həm gəncləşdirmə, həm də ümumiyyətlə hakimlərin peşəkarlığının artırılması göz önündədir. Jules Voboya qarşı qayda pozuntusu qeydə alınır. Jules Voba keçmiş komandasına qarşı oynayır. Məhz Xəzər Lənkərandan gəlib Neftçiyə. Çoxları belə düşünür ki, Lənkəranda, Xəzər Lənkəranda belə oynaya bilmirdi. Bu John Toshak da görüntüdədir. Ayrı-ayrı vaxtlarda iki dəfə US komandasını çalışdırıb, bir dəfə Makedoniya millisində baş məşqçisi olub. Real Madrid Deportivo komandasında çalışıb hətta. Sintetin, Real Sociedad, Catania. Bəli, bəli, bu yəni siyahını uzatmaq da olar. Hətta Beşiktaş komandasının da baş məşqçisi olub və Qalatasarayı finalda məğlub edib kubok yarışlarında. Çox maraqlı, həqiqətən də kifayət qədər təcrübəli mütəxəssisdir John Benjamin Toshak. Və US millisinin baş məşqçisi olarkən Azərbaycan, yəni Azərbaycan millisi ilə də bəli görüşüblər. Zəlenkinan topu oyuna daxil edir Elnur Allahverdiyev. Topladı. Milli komandamızın müdafiəçisi Elnur Allahverdiyev. Milli komandamızdan söhbət düşmüşkən iyunun ayının 7-sində Baxel Arenada millimiz növbəti oyunu keçirəcək. Dünya çempionatının seçmə mərhələsi oyunu
olacak ve rakip Lüksemburg olacak. O Lüksemburg ki seferde məğlub edə bilməmişdi bu komandanı, ama bu dəfə artık vaxtı 3 xalı kazanmağın vaxtı da yeri gelmişken komandamız, bəzi futbolçularımız artık Qətərdədir, təlim məşq toplanışlarını keçirirlər ve Qətər millisinə karşı tarixdə ilk dəfə olaraq bir yoldaşlıq oyunu olacak ve həmin təlim məşq toplanışı yekunlaşdıqdan sonra komandamız paytaxta gələcək və hazırda meydanda olan millimizin oyuncuları da həmin o təlim məşq toplanışına millinin düşərgəsinə qoşulacaqlar. Qeyd edim ki, Bakı vaxtı ilə saat 9-da başlayacaq həmin qarşılaşma. Bu arada Neftçi futbolçu Neftçi komandasının hücumu Bruno Bertucci, Braziliyalı futbolçu topladı qarşısında. 4 nömrəli oyuncu Alvaro Silva var. Bertucci hələ də topu özünə saxlayır, davan ötürməsi keçmir. Silva isə topu uzaqlaşdıra bilmir. Rəşad Sadiqov, Kapitan Sadiqov, Araz Abdullayev. Bu arada o da artık milliye yeniden çağrılıb. Həqiqətən də son vaxtlarda Neftçi niyyətində çok yaxşı tərəfdən özünü göstərir Araz Abdullayev ve bunun da məntiqi nəticəsidir ki, Bertie Fox onu yeniden milli komandaya çağırıb. Top Neftçi komandasındadır. Erik Ramos, Jules Vobay topu qəbul edə bilmir ve bununla belə yenə də ağqaralar topa nəzarət edirlər. Ramos, ona karşı təhlükəli oyun yok idi, hakim belə deyir. Ramos, Mahir Şükürov, o da Neftçi ilə müqavilə müddətini uzatdı. Və Neftçidə qaldığı üçün xoşbəxt olduğunu bildirib müsahibələrin birində. Kariyerasının sonuna kimi Neftçidə qalmağı istəyir. Sadiqov, Yunus Zadə, Deniz Silva Cruz Neftçidə oynamışdı. Daha sonra komandanı tərk etmişdi və yenidən öz komandasına, belə demək olarsa, qayıdıb. Və qeyd edək ki, Deniz Silva ilə Xəzərlərin kanalı oldu. Bəli. Sadiqov, Ramos kısa ötürmelerle Neftçi komandası top özünde saxlayır ve hücum bulmağa çalışır. Xəzərlərin kənarı ise bütün komanda ile demiyorlar ki, arxaya çekilib ve meydanın mərkəzindəcə pressing tətbiq edir. Rəşad Sadiqov. Həqiqətən də çox maraqlıdır Neftçi ilə Xəzərlərin kənarı, çünki bu komandalar hərəsi bir altılıqda olublar, yəni bir-birlərini elə də yaxşı tanımırlar ve bu oyunda belə desə, kəşfiyyat xarakterli oyuna üstünlüyü verəcəklər. Və elə bu mövsümdə iki dəfə üzrə gəlmişdilər. Hər iki oyunda da eyni hesab qeyd almışdı. Lənkəran Şəhər Stadionunda 2-1 hesabı ilə Xəzərlənkəran qalib gəlmişdi. Neftçi isə öz meydanında eyni hesabla qalib gəlmişdi və hər iki görüşü Fariz Yusifov idarə etmişdi. Və mətbuatda belə bir xəbər var idi ki, bu görüşün baş hakimi Fariz Yusifov olacaq, amma tam əksi oldu. Fariz Yusifov bu gün ehtiyat hakimlər arasındadır. Və yan xəttdən hazırda Elnur Allahverdiyev topu oyuna daxil edir. İrəlidə Xəzərlənkəran futbolçuları hücum qurmağa çətinlik çəkirlər bu dəqiqələrdə. Və indi Rahid Əmirquliyev topuna keçirir. Əmirquliyev sürətlə əlləyir. Sol cinaha ötürmə. Vanderson topu saxlayır. Vanderson Skarduelli. Adrian Pitt'in yeri görünür. Adrian Pitt bu görüşü azarkeşlər arasında izləyir. Amma John Toshak bildirir ki, o Avroliqaya qədər tam olaraq zədəsini sağaldacaq, bərpa olunacaq və öz komandasına qayıdacaq. Bu arada, hörmətli tamaşaçılar, Neftçi və Xəzərlənkəran arasında keçirilən oyunlar və nəticələr budur. Yəni 27 dəfə qarşılaşıb bu komandalar indiyə kimi. Bu 28-ci böyük oyundur Azərbaycan futbolu tarixində və maraqlıdır ki, Ramiz bərabərliyi var. 11 heçəçə 8 dəfədə tərəflər hərəyə qələbə qazanır. Bu oyun həqiqətən də yəni, açıq bir daha göstərir ki, tərəf yox. Çox maraqlı olacaq. Yəni qalib gələn beləcək o həmin o göstəricidə irəli çıxacaq. Qayda pozulur. Bəlkə də heçəçə ola bilər, 12-ci heçəçə ola bilər, əlavə vaxt ola bilər, hətta 11 metrlik cərimə zərbələri. İstənilən halda oyunun qalibi yekunda müəyyənləşəcək. Yekunda məlum olmalıdır, bu gün məlum olmalıdır. Elnur Allahverdiyev hazırda topu oyuna daxil edir. Marin Orsuniç topu qəbul etdi komanda yoldaşından. Adrian Skarlatake, Rumuniyalı mərkəz müdafiəçisi. Hətta bir oyunda 2 gol vurması ilə də diqqət çəkmişdi Sumqayıt komandası ilə görüşdə. Hücum sağ cinahdan davam edəcək. Eder Bonfim rəqibini keçməyə çalışır. Eder Bonfim rəqibini keçir. Qapı qarşı ötürmə. Lakin elə də yaxşı alınmır ötürmə. Tərk ötürmüşdür topu. Və Julius Vobay topu qəbul edir. Neftçi yerə hücum qurmağa çalışacaq. Xəzərlənkəran komandası heyətini 3 futbolçu ilə gücləndirib. Onlar Azərbaycan Topaz Premier Ligasında oynayan futbolçulardır. Benuahi, Nildo, ikisi Azaldan və Simurgdan, Rasim Ramaldan milli komandamızın üzvü. Və qeyd edim ki, Neftçi cəbhəsində də belə ki dəyişiklik var. Stamenkoviçlə artıq Neftçi komandası yeni müqavilə imzalayıb və 2 illik müqaviləyə imza atıb Neftçinin hazırki Serbiyalı təcrübəli qapıçısı. Təbii ki, hələ
yay transfer penceresinde birçok değişiklikler biz göreceğiz. Komandalar təlim məşq toplanışında olan zaman. Çünkü Avroliga yarışlarına, həmçinin Çempionlar Ligasına çok yaxşı hazırlaşmaq lazımdır. Düzdür, Neftçi Azərbaycan futbol tarixinde bir ilki imza attı. Ötən mövsümdə Avroliga turnirinde ilk defa olarak grup mərhələsində oynadı ve bu da bir ilk idi Azərbaycan futbolunda. Ama Neftçi rəhbərliyi, Neftçi futbolçuları bununla da kifayətlənmək istəmirlər. Bu mövsüm isə hədəf artıq Çempionlar Ligasının grup mərhələsidir. İnanırıq ki və təbii ki arzuluruq ki ürəkdən həm Xəzər Lənkəran həm də Neftçi həmçinin də İnter və Qarabağ komandasında Avrokuboklarda ölkəmizi layiqincə təmsil edəcəklər. Azərbaycan adını belə ki dünyada, Avropada layiqincə təmsil edə biləcəklər. Qayda pozulub Neftçi cərimə zərbəsini. Deyir, qayda Araz Abdullayev tərəfində. Hakim fikrincə Araz Abdullayev yerdə olsa da Əliyar Ağayev sol tərəfi göstərdi. Yəni Xəzər Lənkəran top oyuna daxil etməlidir. İrəli ötürmə. Qabalar Ramazanov istiqamətində. Ramazanov çox sürətlidir və son anda onun qarşısı alınır Edir Yunus Ali tərəfindən. Hücum davam edəcək. Qabalar Ramazanov bir daha topu qəbul edir və ötürməsi ilk cəhdə alınmadı. Edir Bonfil topla irəliyir qapı qarşısında ötürmə, lakin futbolda ilk addımlarını məhz Neftçidə atan Ağabala Ramazanov hazırda komandasına qarşı mübarizə aparır. Xəzər Lənkəran heyətində də Ağabala Ramazanov və çoxları bilir bəlkə də bunu, bəlkə də bilməyənlər də var. Bu elə Xəzər Lənkəranda oynayan vaxtı ikən Zaur Ramazanovun kiçiyi qardaşıdır. İki dəfə Azərbaycan çempionatlarının bombardiri olmuş Zaur Ramazanov və həmçinin də söz verib ki, bugün Neftçinin qapısına yol vuracaq, qol vuracaq, yol tapacaq belə demək olarsa. Hər halda söz verib gənc futbolçu yəqin özünə güvənir. Hər halda baxa görə ümumiyyətlə komandaların heyətində keçmiş beləsiyə komandalarında oynayan oyuncular var. Məsələn Elnur Allahverdiyev bugün keçmiş komandasına qarşı Neftçiyə qarşı mübarizə aparır. Mahir Şirov bəli Xəzər Lənkəranda oynayıb. Ümumiyyətlə Mahir Şirov Azərbaycanın bir çox komandasında oynayıb. Elnur Allahverdiyev indi rəqibini keçməyə çalışdı və oyun sürətli başladı amma daha sonra mərkəzdə gedir müdafiə. Yəni qapılar qarşısında təhlükəli vəziyyətlərin şahidi oluruq. Bunu da bəlkə də kəşfiyyat xarakterli mübarizə kimi adlandırırlar. Vurulamışdır. Bu komandalar birbirlərini elə də yaxşı tanımırlar və sən də qeyd etdin. İki dəfə cəmi üzdə gəliblər və hər iki görüşdə 2-1 hesabı qeydə alınır. Rahid Əmirquliyev hücumu davam etdirir. Əmirquliyev topu özündə çox saxladı. Xəzər Lənkəran fikir verirsə Ramiz əsasən sağ tərəfdən hücumlara üstünlük verir. Çünki sol tərəfdə pit yoxdur bu gün. Skarduelli isə belə üçün özü üçün doğma olmayan hücuma meyilli yarımdafəçi kimi oynayır. Əslində Skarduelli kifayət qədər təcrübəli futbolçudur, istedadlı oyunçu olacaq müdafiəçi kimi. Radomir Todorov da daha çox müdafiənin mərkəzində oynamışdı. Bugün o cinahda çıxış edir. Ümumiyyətlə qeyd etdim ki, Radomir Todorov Xəzər Lənkəranın formasını geyinən ən çox formasını geyinmiş legioner futbolçudur. Bolqarıstanlı Radomir Todorov. Yan xəttdən bu arada Rahid Əmirquliyev isə Azərbaycan Kubokunun finalında artıq 5-ci dəfədə oynayır. Xəzər Lənkəranın kapitanı 4 dəfə oynayıb, 3-ündə qalib gəlib, 1-ində uduzub. İndi Xəzər Lənkəranın təhlükəli hücumu ola bilər, lakin ötürmə son anda alınmadı. İndi Radomir Todorov Vobaya keçməyə çalışır. Todorov qapı qarşı ötürmə. Stamenković. Saşa Stamenković, serb qapıcı, topu tutub dərhal irəli vurur, amma bu istiqamətdə Neftçi futbolçularından kimsə yoxdur. Toni Doblas. Toni Doblas isə təbii ki, kifayət qədər tanış bir adlı futbolcu keçiləri üçün İspaniya La Ligasında oynamış bir qapçıdır. Racing komandasının şərəfini qoruyub və hazırda Xəzər Lənkəran heyətində çıxış edir. Təcrübəli Toni Antonio Doblas da adı. Mən istərdim ki, bu komandaların finala qədərki yoluna bir daha nəzər salaq. Komandalar 8-də 1 final mərhələsində mübarizəyə qoşuldular. Neftçi Tərəqqini 5-0 hesabı ilə məğlub etdi. Turan Xəzər Lənkəran oyununda 1-1 hesabı qeydə alındı və oyun sonrası penaltilərdə Xəzər Lənkəran 5-3 hesabı ilə qalib gəldi. 4-1 final mərhələsində Neftçi Simurqla ilk oyunda qolsuz bərabərliyə razılaşdı. Xəzər Lənkəran isə Rəvanı 2-1 hesabı ilə məğlub etdi. Cavab oyunlarına gələk. Xəzər Lənkəran Rəvan 4-1, Neftçi Simurq 1-0. Yarın final oyunları haqqında isə Ramiz bir qədər əvvəl sizə məlumat verdi. Neftçi Qarabağ 2-1, Bakı Xəzər Lənkəran 1-0. Cavab oyunlarında isə Qarabağ Neftçi 2-2 və Xəzər Lənkəran Bakı 2-0. Məhz o möhtəşəm oyun sayəsində Xəzər Lənkəran tərəfi finala vəsqəni təmin etdi. Neftçi futbolçuları indi bir qədər fəallığı artırdılar, ancaq Vobay istənilən kimi zərbə endirə bilmədi. Kanales isə burada qaydanı qoşmuşdur. Rəngi Toni Doblas top oyuna daxil edir. Xəzər Lənkəran komandasının qapçısı 30 nömrəli qapçı topu oyuna daxil edəcək. Azarkeşlərin sevimlisinə çevrilib artıq.
İspanyol. Təcrübəli də 33 yaşı var. Və təbii ki, Kamran Ağayevin gedişindən sonra qapçı problemi ilə üz-üzə qaldı. Xeyli problem yaşadı komanda, belə demək olarsa. Orxan Sadıqlı da bir müddət durdu. Hətta neçili oyunda onun qapısından buraxdığı top qatırlayaq. Flavini uzaq məsafədən zərbə edirdi və bir neçə epizod deyil olmuşdu. Bir neçə oyun deyil olmuşdu. İstedadlı qapısından çıxan kəşf olması ilə bəlkə də əlaqələndirirlər, amma Tony Douglas, John Toshak'ın belə demək olarsa hələ ki güvəndiyi etimadlı olur ki, doğrulmuş. Ancaq Kamran Ağayev təbii ki, Kamran Ağayev Azərbaycanın bir nömrəli qapısıdır. Və o video süjetdə də göründü, Kamran Ağayev görünəndə Xəzərəkin anadakı işlərinin o qultu sədaları həqiqətən də başa düşülməzdi. Mən yəni, bunu başa düşmək istəmirəm. Çünki hər zaman Kamran Ağayev Xəzərəkin və azarkeş işlərini sevdiyini bildirib, onlar üçün məhz əlindən gələni əsirgəmir, belə demək olarsa özü də dediyi kimi. Yəni, bu hərəkətlər məncə lazım deyil. Hər halda azarkeşlərin və indi Ağabala Ramazanov oyundan kənar vəziyyətdə qalır və Saşa Stamenkoviç topu oyuna daxil edəcək. Görüşdə artıq 16 dəqiqə yekunlaşdı. Bu arada təkrar epizodu bir daha izləyək. Açıq Ağabala Ramazanov. Mən sizə qeyd edim ki, Ağabala Ramazanov hətta bir müddət mən xatırlayıram Olimpik Şüvalan adlanan komanda var idi. Hazırda Azal komandası məhz həmin adı daşıyır və həmin komandanın heyətində də çıxış edib, hətta 14 yaşlı futbolçu arasında keçirilən çempionatda bombardir olmuşdu. Bu mövsümdə də özünü Xəzərəkinin heyətində yaxşı tərəfdən göstərib. Ümumiyyətlə, John Toshak maraqlıdır, hansı dəyişikliklər edəcək. Düzdür, 3 futbolçunu heyətə cəlb edib, amma özünü dediyinə görə haradasa 7-8 səviyyəli futbolçunun da komandaya cəlb olunması və Azərbaycan futbolunu yaxından tanıyan. Bəli, özü də qeyd edib ki, Azərbaycan futbolunu yaxından tanıyan futbolçularla müqavilə imzalanacaq. Qanata götürmə səfi oldu. Rəşad Sadiqov sol tərəfli oynayır. Araz Abdullayev gözəl ötürmə. Flavinho. Flavinho irəliyir. Cərbə meydançasına daxil olur Araz Abdullayev. Araz Abdullayev! Morales özü qapıya daxil olur. Top deyil. Çox təhlükəli. Çox təhlükəli hücum neçə tərəfindən və ən real qol vəziyyəti adlandırmaq olar bunu. Gözəl hücum. Həqiqətən də Araz Abdullayevin qapı qarşısına ötürməsi offside yox idi. Canales top qarşı qapıya daxil olmalı idi amma özü daxil oldu qapıya. Amma son toxunuş da Xəzərəkinin futbolçusundandır. Neftçi görüşdə ilk gün zərbəsini yerinə yetirəcək. Topun yanında Araz Abdullayev var. Bir daha həmin epizodun təkrarını izləyirsiniz. Neftçinin 5 futbolçusu zərbə meydançası daxilində. Abdullayevin ötürməsi qapı qarşısına. Başına zərbə alınmır. Hücum davam edə bilər. Hücum davam edə bilər. Erik Ramos, Saidigov, Mahir Şükürov. Sağ tərəfli oynayır, boşluq var burada. Abdullayev sağ tərəfdə. Araz Abdullayev artıq zərbə meydançasındadır. Abdullayev və daha bir küncdən zərbə. Neftçi təhlükəli gəlir. Son 2 dəqiqə ərzində həqiqətən də Araz Abdullayev son vaxtların formada olan futbolçusu olduğunu bir daha sübut edir bu hərəkətləri ilə. Həm sağ həm də sol ayağı da çox universal oyuncudur. Milli komandamızda da uğurlar arzulayırıq. Eyni zamanda hər bir futbolçumuza Lüksemburqu məğlub etmək lazımdır burada. Abdullayevin daha bir ötürməsi. Bu dəfə də yaxşı alır başla zərbə Elvin Yunus Sadə tərəfindən. Effektiv alır. Tony Douglas topu tutdu. İndi Rahid Əmirquliyev ilə kəskin əks hücum ola bilər Xəzərlənkəranın. Rahid Əmirquliyev xeyli irəliyir topla və burada Ağabala Ramazanov. Qayda isə pozulmayıb. Bruno Bertucci də sağ tərəfdədir, maraqlıdır. Və sol tərəfdə Julius Vobay boş mövqədədir. Vobay topu qəbul etdi. Julius Vobay Canales əlini qaldırıb top gözləyir. Arxaya ötürmə. Sadiqov. Bertucci zərbə salınmadı və Tony Douglas. Top qapçı Tony Douglas da qalır. Bertucci'nin çox qüvvətli zərbələri var İsmail Yəqin. Özdən çox sürətli futbol. Və top futbolçunun hətta sonda deyəsən əlinə toxunaraq getmişdi. Ancaq bəli, əlinə toxunuş var idi. Var idi. Əli Ərağayev oyunu davam etdirir. Ancaq bəlkə də bədən əmin o əlin əli bağlayırdı. Yəni belə demək olarsa o futbolda son vaxtlarda belə müzakirə olunan bir məsələlərdəndir. Bir də baxırıq. Burada top hər halda yüzü də olsa, toxunuş var idi yüzü də olsa, hər halda hakimin qərarı burada elə də müzakirə olunmamalıdır. Çünki istənilən halda zərbə endirilmişdi artıq və istiqamət elə də çox dəyişmədi. Zərbənin istiqaməti dəyişməmişdi. Erik Ramos, Xəzərəkinin futbolçuları indi pressing etməyə çalışırlar, ancaq ümumiyyətlə oyunda üstünlüyü, topa sahib olmadan üstünlüyü Neftçinin tərəfindədir. Xəzərəkinin əks hücumlara bel bağlayır, fürsət düşdükcə.
fərqlənməyə çalışacaq Cənu təmsilçisi. Sol tərəfdən Neftçinin daha bir hücumu. Sadiqov topu meydanda saxlaya bilir. Ötürməsi Araz Abdullayevə. Vobay sol tərəfə çəkilib. Julius Vobaya ötürməsi alınmadı. Altı Neftçinin. Neftçi isə sol tərəfdən hücumlara üstünlük verir və sağ tərəfdə boşluq var. Fikir ver. Mahir Şirov tamamilə boşdur. Sağ tərəfdən bu cür əks hücumlar təhlükəli ola bilər. Rahid Əmirquliyevlə sürətli əks hücumu başlayır Xəzərlən kənarın. Əmirquliyev bir qədər dəqiq oynamaq lazım idi. Flavinho. Canales bu dəfə də əlini qaldırıb sağ tərəfdə boş olduğunu göstərir. Braziliyalı Flavinho indi gördü. Çinili futbolçunu Nicolas Canales. Həqiqətən də son vaxtlar Azərbaycana gələn ən səviyyəli hücumçudur. Bunu bu mövsümdə vurduğu qollarla oynadığı oyunla da göstərir. Nicolas Canales. Todorov topu uzaqlaşdırdı və indi Ağabalar Ramazanov topu komanda yolaşına ötürə bilir. Skar duelli. Abdullayev dərdəyli ötürmə. Ağabalar Ramazanov sürətlidir. Ramazanov oyundan kənar vəziyyətdə deyildi. Ramazanov rəqibini keçməyə çalışır və Əliyar Ağayev oyunu davam edir. Yenə də davam deyir Əliyar Ağayev. Yenə də davam. Təkrarı izləyəcək. Təkrar izləniləcək təbii ki. Flavinho topladığı komanda yoldaşlarını axtarır. Yaxşı mövqeyə açılmasını tələb edir komanda yoldaşlarının. Canales-dən sol tərəfə əla ötürmə. Vobay topa çatmalıdır, çatır da. Julius Vobay. Qarşısında Allahverdiyev. Vobay. Aldadıcı hərəkətlər. Julius Vobay. Topu özünə saxlaya bilir və Elnur Allahverdiyev ona qarşı qaydanı pozmuşdu. Qayda pozuntusu var idi. Sadəcə olaraq top Vobayda qaldığı üçün hakim davam dedi və daha bir küncdən zərbə. Künc zərbələrində Neftçinin açıq-açıq üstünlüyü var. Üçüncü künc zərbəsi olacaq. Xəzərlən Kənan komandasında sağ cinah müdafiəsi həqiqətən də əmin əllərdədir, belə söyləmək olar. Küncdən zərbə təyir. Bu isə bir qədər əvvəlki epizodun təkrarı da Ağabalar Ramazanov baha görək. Xeyr, xeyr. Yox idi, heç nə. Qayda pozuntusu yox idi, simulyasiya etdi gənc futbolçu. Buna ehtiyac yoxdur. Rəşad Sadiqov küncə zərbəsini yerinə yetirir. Rahid Əmirquliyev topu uzaqlaşdırır, amma Neftçinin hücumu davam edəcək. Bruno Bertucci topladı. Ramos. Erik Ramos. Silva Cruz. Bertucci. Topa nəzarət baxımından Neftçinin böyük üstünlüyü var. Və elə qapılar qarşısında təhlükəli vəziyyətlər baxımından da bir dəqiqə ərzində iki təhlükəli vəziyyət yaratdı. Yalnız ilk dəqiqədə qurulan hücum ilə ələ alıb. Bu açıq-aşkar görünür, ancaq təbii ki, əks hücumlar da necə təhlükəli alınır. Bunu da bir daha bir qədər əvvəl biz izlədik. Ağabalar Ramazanov çox sürətli futbolçudur və müdafiəçilər keçə bilər. Bundan istifadə edə bilsə, Neftçinin müdafiəsinə əməlli başlı baş ağrı verə bilər. Gücdən zərbə olmayacaq. Out. Bəli, vaxtında topa çatdı. Xəzərlən Kənanın etində ən səviyyəli oyunçulardan da Adrian Skalataki. Razıyam. Səhv etməmişsə Mirça Reddikin vaxtında komandaya cəlb olunub. Hətta bir müddət Xəzərlən Kənanından getmişdi, daha sonra yenidən rəhbərlik edir. Mirça Reddikin adı ilə bağlı çox maraqlı fikir səslənib mətbuatda. Yeri gəlmişəm, Böyük Hacıyev bunu səsləndirib. Ona sual veriblər ki, Neftçi, ola bilsin ki, Mirça Reddiki baş məşqçi kimi komandaya gətirsin, amma o da maraqlı açıqlaması ilə yadda qalıb. Bildirib ki, bu olsa belə, mən başqa komandada gedib yenə də Mirça Reddiki 5-0 hesabı ilə məğlub edəcəm. Çox maraqlı. Çox maraqlıdır. Elə Böyük Hacıyevin özünə məxsus. Özünə yaraşacaq bir şey. Yəni, hər zaman belə açıqlamaları ilə futbol mətbuatında diqqət çəkib Böyük Hacıyev. Azərbaycanda bəlkə də yeganə adamdır ki, bəs belə açıqlamaları ilə. Belə demək olarsa Azərbaycanın Mourinho'su. Mourinho'su İbrahimovic'i. Yəni, sırf belə açıqlamaları ilə. Skaratake. Topu Marin Orsuluç ötürür. Orsuluç'a qarşı qayda pozulub. Erik Ramos. Erik Ramos. Ruslan Abuşovun komandadan getməsindən sonra Marin Orsuliç heyətə cəlb olunub, ancaq elə də belə deyək, lazım olanları qarşılamır. Elə Ruslan Abuşovun adını çəkmişkən onun da fikirlərini öyrəniblər, mətbuatda onun da fikirləri var. O bildirib ki, əgər Xəzərlən Kənan finalda başqa komandaya qarşı oynasaydı, təbii ki, mən Cənub təmsilçisini azarkeşli edəcəkdim, amma hazırda rəqib Neftçidir və mən Neftçinin azarkeşiyəm. Hər zaman mən demişəm ki, mən Neftçinin azarkeşi olmuşam və futbolu da məhz Neftçi komandasında öyrənmişəm. Baxmayaraq ki, düzdür, əzəli rəqib Xəzərlən Kənana keçmişdim bir müddət, amma hazırda Rubindədir bu futbolçu və özünü də fiziki cəhətdən heç vaxt hesab etmədiyi kimi güclü hesab edir hazırda. İnanırım ki, təbii ki, onun bu güclü olması hamımızı sevindirməlidir, çünki milli komandamızın əsas heyət üzvlərindən biridir və qarşıda ciddi sınaqlar var. Lüksemburqla oyun var və bunda hər bir futbolçumuz hazır olmalıdır fiziki cəhətdən, psixoloji cəhətdən, çünki 3 xal bizə hava və su kimi lazımdır. Araz Abdullayev hazırda irəliyir. Neftçinin sağ cinahdan hücumu davam edəcək. Mahir Şirov. Mahir Şirovun da qapı qarşısında ötürmələri hər zaman təhlükəli olub. Çox təcrübəli oyunçudur Mahir Şirov. Flavinho, Abdullayev.
fikir verin, Neftçinin futbolçuları meydanda bir yerdə dayanmırlar. Tez-tez cinah dəyişirlər. Bu da Xəzərlənkiran futbolçularına çaş-baş sala bilər. Çünki futbolçuların bir-birini beləsək gözləməsi var, o aradan qalxır artıq. Denis Silva Cruz, Rəşad Sadiqova buraxır topu. Çox pasanlıqla mərkəzi rəqibə verib artıq Xəzərlənkiran. Bəlkə də bu da John Toshaq'ın bir taktiki edişidir. Və indi fikir verdinizsə, qapı yaxınlığında, cərimə meydançası yaxınlığında Neftçi futbolçuları tez-tez topu itirirlər. Çünki Xəzərlənkiran sıx oynayır, məhz müdafiəyə çəkilib. Bu sıx oyun nəticəsində topu elə keçirə bilir. Və indi sağ cinahdan Eder Bonfim topla irəliyir, irəliyə ötürmə. Ağabalar Ramazanov istiqamətində ancaq burada Stamenkoviç irəliyə çıxır və Serbiyalı qolkiper topa salır. Həqiqətən də Azərbaycan futbol sevərləri bu oyun üçün böyük oyunçu darıxmışdılar. Xəzərlənkiranın ikinci altılığa düşməsindən sonra uzun müddət böyük oyun biz görmədik. Nə yaxşı ki, bu komandalar finala çıxıblar, nə yaxşı ki, bu gündə məhz Kubokun finalında böyük oyun reallaşır. Əlbəttə ki, belə bir oyunun olması hər bir futbol azarkeşini sevindirir. Azərbaycanın ən belə çək əsəli rəqibləri. Üzəgənlər Flavinho. Flavinho mərkəzlə oynayır, Nicolas Canales topu yaxşı saxladı. Sadiqo, Flavinho, offside yox, davar ötürməsi keçmədi, yaxşı düşünmüşdü Flavinho. Ancaq Skalataki də onun oyununu oxudu. Əmir Quliyev indi topu riskli zonada belə çək özündə saxlayır, indi geri ötürmə. Əmir Quliyev isə sanki yaxşı tərəfdən özünü göstərə bilmir ilk dəqiqələrdə itibarən. Bunlar razılaşıram, əlbəttə ki. Ümumiyyətlə, Xəzərlənkiran etdə sadəcə müdafiəçilər hələ ki özünü yaxşı göstərirlər. Skarlataki və İlhan Gözəl keçir Rəşad Sadiqov iki futbolçunun arasından. Sağ tərəflə oynayır burada Mahir Şükürov var, Neftçinin daha bir hücumu. Mahir Şükürov, Şükürovun zərbəsi, top Todorova deyir. Hücum isə davam edir, Erik Ramos. Ötürmə etsəydi daha yaxşı olardı bəlkə də. Şükürov arxaya ötürür topu Elvin Yunusadə. Ayaq üstə yan xəttin kənarında isə Tərlan Əhmədov var həmişəki kimi və John Benjamin Toşaq təbii ki. Abdullayev, Şürov, Araz Abdullayev, ötürmədə daha bir səhv. Elnur Abdullayev topu ələ keçirir və indi Ağabalar Ramazanov rəqibini keçməyə çalışacaq, ancaq Elvin Yunusadə onu qara-qara izləyir ələ ki. Təbii ki, sürət baxımından Ağabala Elvini qabaqlaya bilər ancaq. Amma Elvin də məhz belə epizodları ilə, yaxın oynaması ilə ona qalib gələ bilər. Bəli, yoxsa təkbətək bu illərdə. Hər iki futbolçu gəncdir. Onu da vurmayaq. Elvin Yusarı da gənc futbolçularımızdandır. Və indi yan xəttdə Xəzərlənkiran futbolçuları topu oyuna daxil edirlər. Xəzərlənkiran azar keçisə dayanmaq bilmir. Demək olar ki, arenada 25 minə qədər tamaşaçı var, bəlkə də artıq. Bəli. Elnur Abdullayev rəqibini keçməyə çalışdı, lakin onun qarşısı alınır. Yunusadə, Elvin Yunusadə yenə də yaxşı oynayır müdafiədə. Julius Vobay sol tərəfdə topu qəbul edir. Flavinho. Şükürov. Canales sağ tərəfə çəkilir. Ramos. Əla görür Sadiqovu. Top Neftçidədir. Flavinho, Sadiqov. Rəşad Sadiqov. Abdullayev, arxada Şükürov var, onu görür. John Toshaq da əli ilə bildirir ki, yaxın oynamaq lazımdır futbolçulara. Bu cür oyunsa Xəzərlənkiranı yorur İsmail, yəqin ki, sən də razılaşarsan. Çünki onlar daim hərəkət edirlər topu. Topsuz qalırlar. Topsuz hərəkət edirlər. Mahir Şükürov topu geri ötürdü, Denis Silva Cruz bu oyunda final olduğunu nəzərə alsaq, əlavə vaxt ola bilər. Təbii ki, bu da komandanı daha çox yora bilər yekunda. Odur ki, gücü bərabər şəkildə, balanslaşdırılmış şəkildə bölüşdürmək lazımdır. Ancaq, yəni hücumda olan tərəf Neftçidirsə, Xəzərlənkiran məcbur artıq müdafiə olur. Müdafiə olunmalıdır. Abdullayev qüvvətli zərbələri var, Abdullayev! Top Skarlatakiyə dəydi. Hücum davam edir, Flavinho! Bildirib ki, mən gələndə Neftçi 6 il idi ki, çempion olmurdu. Qayda Flavinho bildirmişdi. Və Braziliyalıların əhəmiyyətindən də əhəmiyyətini vurğulayıb küsülədə Neftçinin heyətində. Və anlaşılmazlıq. Nələr baş verir meydanda? Vobay. Cinahını dəyişib Vobay. Ona görə bu anlaşılmazlıq oldu. Abdullayev topu yaxşı saxladı. Araz Abdullayev aldı. Cərəkətlər Abdullayev! Sağ ayaq ilə zərbə edirdi. Buna görə də alınmadı. Hücum buna görə alınmadı. Bir də baxırıq. Yaxşı qəbul etmişdi. Hakim bildirdi ki, burada Xəzərlənkiranın futbolçusuna dəyməmişdi topu son anda. Bəli, indi Xəzərlənkiran futbolçuları növbəti hücum qururlar. Alvaro Silva topu Marino Orsuliç ötürdü. Orsuliç sağ cinahda
Elnur Allahverdiyev var. Allahverdiyev. Adi vəziyyətdə Allahverdiyev topu itirdi. Ancaq yan xəttdən elə Xəzər Lənkəran komandası topu oyuna daxil edir. Ağabalar Ramazanov indi Denis Silva Cruz'dan keçməyə çalışır. Çox çətin olacaq bu. Çox çətin olacaq. Və küncdən zərbə. İlk künc zərbəsi Xəzər Lənkəranın görüşdə. Neftçi isə artıq xeyli qabaqlayır küncdən zərbələrdə rəqibini. Hesab isə təbii ki, hələ ki dəyişməz olaraq qalır. Yarım saatdan sonra qalır. Küncdən zərbə yerinə yetirilir. Van der Sar Skardueli topu oyuna daxil edir. Xəzər Lənkəran bütün komanda ilə irəli atılır. Skardueli qapı qarşı ötürmə və Stamenkovic burada topu uzaqlaşdırır. Top uzaqlaşdırır. Hücum isə davam edir. Allahverdiyev zərbə endirə bilər. Allahverdiyev rəqibini çox yaxşı keçdi. Allahverdiyev qapı qarşı ötürmə, zərbə endirmək olar və bu dəfə Şükürov yaxşı oynayır. Hayır, Şükürov müdafiədə yaxşı oynadı. Skardueli. Hələ də top Xəzər Lənkəranda. Futbolçular hücumu davam etdirəcəklər. Hələ ki geri çəkilməyib. Komandanın müdafiəçiləri top indi irəli ötürülür. Ağabalar Ramazanov topa çata biləcəkmi? Çatmağa çalışdı və əhsən demək lazımdır. Sona qədər mübarizə apardı və 30 dəqiqə ərzində ilk dəfədir ki, Xəzər Lənkəran bu qədər toplu oynayır. Bu qədər toplu oynayır və bu qədər nisbətən Neftçinin qapısına yaxınlaşır. Və indi sağ cinahdan topu oyuna daxil ediləcək. Elnur Allahverdiyev uzun məsafəli out atışları ilə fərqlənə bilir bu futbolçu. Xeyr, bu dəfə daha yaxında olan Rahid Əmirquliyev ilə oynadı. Qapı qarşısında növbəti ötürmə və bu dəfə də top Neftçi futbolçularından çıxır. Hücum qurmaqda çətinlik çəkir. Lənkəran təmsilçiləri ancaq indi görək bu hücum necə alınacaq. Elnur Abdullayev topu saxlayır. Abdullayev topu bir qədər geri götürdü. Allahverdiyevdən qapı qarşısında ötürmə və müdafiəçilər topu uzaqlaşdırırlar. Babay, Saidiqov, Neftçinin əks hücumu başlayır. Ötürmə alınmadı. Adrian Skarlataki. Əmirquliyev rəqibini çox yaxşı keçir. Rahid Əmirquliyev iki rəqibini arxada qoydu. Ancaq ötürmə etməyə vaxtıdır və pressing bəhrəsini verdi. Qayda da pozulmamışdı. Vobayın ötürməsi Abdullayevə. Araz Abdullayev sağ tərəfə oynaya bilər. Vobay. Vobay yenidən Araz Abdullayevi düşürür. Abdullayev topladı. Abdullayev aldı üzəri hərəkətlər amma bir qədər də büdrüyür və bu hücumun qarşısı demək olar ki az da olsa alınır. Kanalesin başına zərbəsi alınmır Əmirquliyev. Rahid Əmirquliyev bir qədər fəallaşıb. Edər Bonfim, Ağabalar Ramazanov indi topu qəbul etməyə çalışır, lakin burada Denis Silva Cruz. Denis yaxşı oynadı. İkinci epizodda da yaxşı oynayır. Flavinho. Saidiqov. Hər şey qaydasında da oynamaq olar. Oynamaq olar. Hər iki futbolçu yerə yıxılmışdı və yenidən qalxdılar. Fair play uğurlar da bir-birlərini belə etsək, ayağa qaldırdılar. Əl verdilər bir-birlərinə. Bəli. Şükürov. Abdullayev. Vabay. Şükürov. Mərkəzdə Saidiqov var. Bir qədər riskli ötürmə idi. Rəşad Saidiqov. Flavinho. Sol tərəfdə Bruno Bertucci. Bertucci topu qəbul edir qarşısında Allahverdiyev. Ötürməsi qapı qarşısına. Canales. Elə düşündü ki, arxadan hücuma qoşulacaq Araz. Var. Yəni, Arazın hücuma qoşulacağını düşündü, ancaq belə olmadı. Və indi Toni Doblas topu oyuna daxil edəcək. Uzun müddət idi ki, Toni Doblas oyunu topu oyuna daxil etmirdi İsmail. Oyun belə deyək, meydanda davam edirdi. Meydanda gedirdi. Yəni bunun özü də alqışa layiqdir. Bəli, oyunun keyfiyyətinin kifayət edir. Evet, dayanma müşahidə olunmurdu oyunda. Və indi Toni Doblas topu oyuna daxil edəcək və qayda pozuntuları da belə deyək, azdır. Təbii ki, bu da diqqətə layiq məqamdır. Qol olsa isə daha maraqlı final olar. İstənən halda hesabda geri düşən komanda məcbur olaraq hücuma atılacaq. Bu da oyunu daha maraqlı edən epizodların səbəb olmasını gətirib çıxaracaq. Denis Silva topu Elvin Yunus Sadəyə ötürdü. Ramos. Pressing edir Ağabalar Ramazan, ancaq bu bir nəticə vermir. Bertucci. Bruno Bertucci. Yunus Sadə. Vobay. Vobay artıq sağ tərəfə çəkilib. Yunus Sadə. Denis Silva Cruz. Neftçi hücum qurmağa çalışır, amma Xəzər Lənkəran futbolçuları çox yaxşı pressing tətbiq edirlər mərkəzdə. Ona görə də Neftçi komandası hələ ki mərkəzi keçə bilmir, çətinlik çəkir. Yavaş-yavaş Xəzər Lənkəranın qapısına doğru yaxınlaşmağa çalışır. Ağqaralar, Vobay, Şükürov,
Mahir Şirov, Şirov'un karşısında Todorov, Şirov ilerliyor topla ve küçükler zərbə olacak. Dördüncü küçük zərbəsi. Todorov lenç kalır. Ümumiyyətlə, həm Araz Abdullayev, həm də Mahir Şirovla mübarizələrdə. Sürədə Araz Abdullayevin fəallığı sayəsində Todorov ucuza bilər. Səbəb nədir? Səbəb çünki daha çox mərkəzdə oynayır Todorov bu mövsüm. Robay, Saidigov, Jules Vobay. Böyük Acevin bildirdiyinə görə Vobay və Canales komandada qalacaq. Mətbuatda qeyd olunurdu ki, Vobayla yaxından maraqlanan komandalar var. Hətta Avropa komandalarının adları da bildirilirdi, amma Böyük Acev bildirib ki, həyəcana səbəb yoxdur, əsas yoxdur. Canales və Vobay komandada qalacaq. Əhsən Əmir Quliyev, əhsən. Ağabalar Amazonov topu mərkəzə ötürür və indi Rahid topu saxlaya bilmədi, qayda pozulur. Ağabalaya qarşı qayda pozulmuşdu əvvəlcədən. Üstünlüyə buraxmışdı Əliyar Ağayev. Böyük Acev isə əsəbləşir hakimə. Və Vüsal Əliyev onu sakitləşdirməyə çalışır. FIFA referisi. Gözlənilən. Vanderson Skartuelli. Böyük Acev əgər bu görüşdə qalib gəlsə, yeni neftçi qalib gəlsə, titulların sayına görə John Toshak'a bir qədər də yaxınlaşacaq. John Toshak'ın 6 titulu var, səhv edilməmsə, kariyerə sərzində məşli kimi. Vanderson topu oyuna daxil edəcək. Görüşdə isə artıq ilk hissə təxminən son 10 dəqiqə. Elnur Abdullayev, qüvvətli zərbələr var bu futbolçunun, ancaq ona Denis Silva imkan verir. Zərbə vursaydı Elnur o zaman, Saşa Stamenković şəhqətində çətin vəziyyətə qala bilər. Ana düşəcəkdi, çətin vəziyyətə düşəcəkdi. Çünki qüvvətli zərbələr var Elnur Abdullayevin. Eder Bonfim, Skarla Takir. İrəli ötürməyə Elnur Abdullayev topu saxlayır. Eder Bonfim və top sonda Bertucci-dən meydandan çıxdı. Həqiqətən də Peşkəşar Futbol Liqası bir sıra tədbirlərə əl atıb bu final oyunu ilə bağlı olaraq. Yeni kubok hazırlanıb Ramiz. Həm Super Kubok artıq neçə il idi? 10 ildən artıq idi ki, Super Kubok keçirilmirdi Azərbaycanda. Yeri gəlmişəm, Super Kubok da məhz elə bu iki komandanın iştirakı ilə olacaq. Hələ dəqiq tarixi bilinmir, çünki Avroliqanın ilkin mərhələsinin təqviminə əsasən həmin o Super Kubokun tarixi məlum olacaq. Bu kubok, hər iki kubok ümumiyyətlə, həm Super Kubok, həm də bu kubok Rusiyada hazırlanıb. 999 əyarlı qızıl suyuna çəkilib. Təbii ki, bu kubok sonda öz sahibini tapacaq və həmin o kubokda yeni hazırlanan kubok haqqında da ətraflı məlumat verəcək. Həmin finalın sonunda. Və bu arada Xəzər Lənkiran yavaş-yavaş belə desək üstünlüyü Neftçidən almağa başlayır İsmail. Fikir versən sən topa sahib olmadı artıq. Bu arada Ramiz, Peşkəşar Futbol Liqasının daha bir yəni addımını da qeyd etmək lazımdır ki, ən yaxşı futbolçu seçiləcək, bu oyunun ən yaxşı oyunçusu bəli seçiləcək və bu seçimi isə azarkeşli edəcək. SMS. Öz qərarlarını, yəni SMS vasitəsilə 91-92-yə oyunun ən yaxşısı göndəriləcək. Əvvəlcə komandanın yəni, adı... Yəni komandanın baş əldini və futbolkasındakı nömrəni yazmaq kifayətdir ki, bu səs vermədə iştirak edəcək. Və yekunda elan olacaq. Yekunda elan olacaq. Bu da səhv edilməsə ilk dəfədir belə bir şey. Və təbii ki, azarkeşlərin, yəni arenada olan azarkeşlərin də avtomobil udmaq imkanı var lotariya vasitəsilə. Bu da Chevrolet Aveo avtomobilidir. O da öz sahibini tapacaq. Ağ rəngli, çox gözəl avtomobillər. Bəzi hədiyyələr var. Yəni bu da azarkeşləri təbii ki, stadiona cəlb etmək məqsədə daşıyır. Həm oyunun afişası kifayət qədər böyüdür, həm də bu cür tədbirlərin keçirilməsi həqiqətən də Azərbaycanda futbolun kütləviləşməsi üçün atılan eləcək yaxşı addımlardandır. Qeyd olunmalı. Və yeri gəlmişək, inşallah əgər qəbul olunsa 2020-ci il Azərbaycan Avropa çempionatına ev sahibi edə bilər. Bunun üçün isə artıq cənab prezident İlham Əliyev öz tapşırıqlarını verib. Sərəncam artıq sifariş kitabının hazırlanması hazırlanıb. Hər şey bunun üçün hazırlanır. Və hətta Gənclər və İdman Nazirimizdə yeni verəcək. Azad Rəhimov da bildirib ki, ölkəmizdə bunun üçün artıq hər şey beləcək hazırdır və bunun üçün də 8-10-12 stadion olmalıdır ölkəmizdə, yəni yüksək səviyyədə həmin o Avropa çempionatına ev sahibliyi etmək üçün. İnanırıq ki, əgər bu qəbul olunsa, tez bir vaxtda da inşallah biz bunun ölkəsində görəcəyik. Qarşıda Olimpiya stadion inşası var, yəni bu artıq planlaşdırılır və həyata keçirilir. Tofiq Bəhrəmov adına Respublika stadionumuzu hazırda görürük. Çox möhtəşəm dəqiqətən də və bütün dünya standartlarına cavab verir. Eyni zamanda Baxel Arena var, Dalğa Arena var.
Yəni 17 yaşlı qızların dünya birinciliyi ölkəmizdə keçirilibsə, bundan əlavə, yəni bir sıra dünya səviyyəli tədbirlər istər idman sahəsində olsun, istər qeyri-idman sahəsində, yəni yüksək səviyyəli tədbirlər ölkəmizdə keçirilirsə, niyə də biz Avropa və ya dünya çempionatına ev sahibi etməyik? Yəni hər şeyə hazır ola bilərik. Bunun üçün imkanımız var. Çünki artıq bir neçə ölkədə, bir neçə şəhərdə keçiriləcək və bunun üçün də Bakının namizədliyini irəli sürülməsi həqiqətən də çox İnşallah qalib gələrik bu baxımdan və Avropa çempionatında ölkəmizdə görərik. Uzun ötürmə, Canales topu saxlayır, Nicolas Canales! Onun ilk zərbəsi və top qapının üstündən keçdi. 41-ci dəqiqədə Neftçinin daha bir təhlükəli hücumu. Topaz Premier Liqasının bombardiri Nicolas Canales sol ayaqla zərbə endirdi, top qapıdan aralı keçdi. Burada Skarlatakı da gecikmişdi artıq. Sadəcə bucaq bir qədər itiyə doğru getdi və nəticədə zərbədən ötürmə sonra... Ötürmə əla, topu saxlama əla, amma zərbə pis. Çili millisinin üzvüdür, bu arada qeyd edək, Nicolas Calas Canales. Toni Doblas topu ona daxil etdi, Şirov. Emir Abdullayev, Abdullayev irəliyir, Abdullayev! Deniştirma kursu kesə bilmir. Vobay. Vobay ləng olsa da öz texnikalı hərəkətləri ilə, təcrübəsi ilə bunu aradan qaldırmağa çalışır. Həm də iki ayağı ilə çox gözəl oynayır. Julius Vobay. Abdullayev. Ramos. İlk hissə sona yaxınlaşır. Gol yoxdur finalda. Flavinho. Eric Ramos. Sadiqov, Rəşad Sadiqov, təhlükəli ola bilər Neftçinin hücumu. Sadiqov zərbə endirmək olar. Sadiqov! Çox pis zərbə idi bu Sadiqov adına. Belə zərbə yaraşmadı və bu hərəkət mənə Inter Neftçi oyunu xatırlatdı. Giuseppe Meazza-da. Belə bir məsafədən möhtəşəm gol vurmuşdu. Sadiqov topu 9-luğa vurmuşdu. Bu dəfə isə tam əksini. Vilbel üçün əl çatmaz bir yerə topu ünvanlamışdı. Və bu arada Toni Doblas deyəsən zədələnib. Əliyar Ağayev da onun yanındadır. Amma hər şey deyəsən qaydasındadır. İstənilən halda həkimlər meydana daxil oldu. Sol gözünə xəsarət yetirilib. Səhv etməmsə. Gözünə nəsə sanki düşüb və indi həkimlər ona tibbi yardım göstərdilər elə meydandaca. Və futbolda yəqin ki, hər kəs bilir, qapçı zədələnirsə oyun mütləq dayanmalıdır. Mütləq. Və indi Antonio Doblas topu oyuna daxil edəcək Xəzər Lənkəran komandasının İspaniyalı qapçısı. Görüşdə isə artıq 43-cü dəqiqə başa çatmaq üzrə dəyərli tamaşaçılar. Hələ ki, qol yoxdur böyük oyunda, qol yoxdur final qarşılaşmasında və Neftçi futbolçuları topu ələ keçirirlər. Abdullayev keçə bilmir Todorovu. Skarduelidən ileriyə ötürmə. Elvin Yunusalə topu qaytarır. Elvin hələ ki, Neftçi müdafiəsində əla tərəfdən özünü göstərir. Mitreskinin yoxluğunda belə etsək yaxşı oynayır. Vobay. Alvaro Silva topu qarşılayır. Rəqibinin topu oynamasına imkan vermədi. Toni Doblas, Radomir Todorov pressing var Neftçi futbolçularından və bu pressingdən çıxmağa çalışır. Xəzər Lənkəran komandası Erik Ramossonda topu meydandan çıxarır. Neftçinin ilk hissədə təhlükəli vəziyyətləri nisbətən daha çox olsa belə, hər halda ilk hissəni kəşfiyyat xarakterli mübarizə adlandırma olar. Çox maraqlı İsmail, bugün həm Xəzər Lənkəranda, həm də Neftçidə Ruslan Abışova əvəzləyəcək oyunçular belə etsək meydanda da həm Erik Fabian Ramos, həm də Marin Osulic. Onların da bugünkü oyunu həqiqətən də çox maraqlıdır. Dayaq yarımda təşkiləridir. Hələ ki Ramos daha cəld, daha... Yəqin Abışovun özü də izləyir bu oyunu. Hər halda. İndi irəliyə uzun ötürmə, topa çatma mümkün olacaqmı? Xeyr. Xeyr, topa çatma mümkün olmuşdu sadəcə. Sonda Stamenkovic. Top ələ keçirir Ağabalar, Ramazanov. Hava mübarizində qalxdı ancaq uduzdu Stamenkovicə. Flavinho. Flavinho-ya qarşı qayda pozuntusu, indi sarı vərəqə də ola bilərdi burada. Sadəcə kapitan olduğuna görə beləcək onu bağışlayır bəlkə də. Əliyar Ağayev. Həqiqətən də köbüdə oynamışdı. Neftçinin hücumu və topa nəzarəti davam edir Sadiqov. Üstə həmin o qayda pozuntusu. Üst hakimin gözü qarşısında. Daha bir qayda pozuntusu, yenə də Flavinho-ya qarşı.
Təbii ki, Flavinho ayağında topu əla saxlamağı bacarır. Braziliyalı futbolçu. Və bu da tez-tez ona qarşı qayda pozuntularının olması deməkdir. Cərimə zərbəsi yerinə yetirilir. Və ilk hissə bir dəqiqə artırılır. Əliyar Ağayev tərəfindən həmin o itirilmiş müddət oynanılır. Gözəl dabana ötürməsi Abdullayev tərəfindən. Nefçinin hücumu davam edəcək. Sadiqov, Flavinho, yenidən Rəşad Sadiqov. Dabana ötürməsi bu dəfə keçmədi. Vanderson. Təhlükəli əks hücum qurmaq olardı. Ancaq Vanderson ne ilədi? Heç özü də bilmədi buna. Şükürov. Flavinho. Əlavə olmuş dəqiqə təxminən yaralanır artıq. Şükürov. Top. Top. Xeyr, Neftçi futbolçudan çıxmışdır. Xeyr, bu mənə gəlir. Bəli, son anda səhv etmirsə Şükürova dəymişdi top. Bəli, bu görünürdü, ancaq hakim, yaxud hakimi bunu görmədi. Və burada zədələnmə var. Marin Ursulic isə zədələnib. Bəli, burada Mahir Şükürova son anda, bəli. Top Şükürovun ayağına dəymişdi. Ümumiyyətlə, bu finalda Ramiz İdman Azərbaycan kanalında təbii ki rolu böyükdü. 10 kamera səhv etmirəmsə arenada. Yalnız millinin oyunlarında belə bir belə yayımlanma olur ancaq hər halda şərait olur. Amma bu final görüşündə də 10 kamera istifadə olunur. Yəni belə görüntülər, belə mübahisəli epizodlar tez-tez olsa belə biz bu görüntüləri sizə təqdim etməyə çalışacağıq. Burada yəqin ki, rejissorumuz tərəfindən Şükürovun ayağına dəymişdi. Yəni müxtəlif rakuslardan biz görürük və yekunda da görürük ki, top Şükürovun ayağına dəymişdi. Yan xəttdən top oyuna daxil edildi. Şükürov və komandaları fasiləyə yolluyur Əliyar Ağayev. İlk hissədə gol olmadı böyük oyunda. Amma maraqlı futbol. Maraqlı futbol oldu. 45 dəqiqə necə keçdiyini bilmədik bəlkə. Maraqlı futbol oldu. Ümidimiz ki, ikinci hissədə də belə olacaq. Amma ən əsası gol olacaq. Qollar olacaq. Elə bu ümidlə də fasiləyə yollanan Ramiz. Bir neçə dəqiqədən sonra yenidən reportajımız davam edəcək. Tamaşaçılar, yenidən Respublikanın bir nömrəli arenasına bağlanmışıq. Respublika günündə, yəni mayın 28-də Azərbaycan Kubok uğrunda yarışların final görüşü davam edir. İlk hissə qolsuz bərabərliklə yekunlaşdı və Xəzərlənkəran ikinci hissə dəyişikliyi ilə başlayır. Və mən tək deyirəm, hörmətli tamaşaçılar, həmkarım Ramiz Mirzəzadə ilə bircə şərh edirik bu maraqlı qarşılaşmanı. Bəli, tamaşaçılar, Tonkara oyuna daxil oldu. Sadiyə Tonkara Xəzərlənkəraniyyətdə kifayət qədər sürətli keçidlərlə fərqlənən futbolçudur və Neftçi futbolçuları ikinci hissəyə başlayırlar. Bu arada Allah Verdiyevin əvəzində meydana. Edir Bonfim geriyə çəkilir və Tonkara məhz onun mövqeyində cinah yarımda fəsli kimi oynayacaq. İlk hissəyə qədən Ramiz maraqlı keçdi. Düzdür, Neftçinin üstünlüyü var idi topa nəzarət baxımından, təhlükəli hücumlar baxımından. Amma həqiqətən də maraqlı final görüşü demək olar ki, izləyirik. Qol olmasa belə. Fiziki cəhətdən Neftçi futbolçuları bir qədər əvvəl mübarizədən qalib ayrıldılar. Elnur Abdullayev. Amma nəzərə bax ki, elə ilk dəfə olaraq Azərbaycan komandası mövsümdə 50-ci oyununu keçirir Ramiz. Yəni belə bir hal olmamışdı. Yəni ümumiyyətlə mövsüm ərzində 50 oyun olmamışdı komandalarımız üçün. Bu hazırda Neftçinin bu mövsümdə başa çatan mövsümdə 50-ci yubiley qarşılaşmasıdır. Təbii ki, bura Avroliqa. Həm Avroliqa görüşləri var, bəli. Gəl heyətlərlə bir daha tanış olaq. Buyurun Xəzərlənkəran heyətini. Xəzərlənkəran heyəti bu cürdə 30 Toni Doblas, 3 Vanderson, Skardueli, 4 Alvaro Silva, 5 Elnur Allahverdi artıq meydanda yoxdur. Onun əvəzində 7 nömrəli oyunçu Sadio Tonkara meydandadır. 8 Eder Bonfim, 10 Elnur Abdullayev, 14 Rahid Əmirquliyev komandanın kapitanı, 21 Radomir Todorov, 27 Adrian Skarlataki, 55 Ağabalar Ramazanov və 99 Marin Orsulic komandanın baş məşqçisi John Toshak'dır. Neftçi qapıda 30 Saşa Stamenkoviç, bu arada Neftçinin hücumunu izləyək. Top Flavinho'da da sağ tərəflə oynayır Mahir Şirovun qapı qarşısına türməsi və topu uzaqlaşdıran Alvaro Silva. Neftçinin heyəti belədir, 3 Denis Silva Cruz, 6 kapitan Rəşad Saidiqov, 9 Flavinho, 10 Julius Vobay, 11 Nicolas Canales, 15 Eric Fabian Ramos. Neftçinin hücumu, təkrar zərbə və top meydana çıxdı. Flavinho ayağını qoydu topa və bu yetərli olmadı Neftçinin uğur qazanması üçün. 16 Bruno Bertucci, 17 Araz Abdullayev, 22 Mahir Şükürov və 32 Elvin Yunus Sadə komandanın baş məşqçisi Böyük Ağaciyevdir.
Bir elə əvvəl Neftçi futbolçuları təhlükəli hücum təşkil etdilər, ancaq bu da həmin hücumun təkrarı. Bəli, sonda zərbə dəqiq olmadı, top qapıdan aralı keçdi. Əmir Quliyevdən reali ötürmə, Denis Silva Krustov uzaqlaşdırmağa çalışdı, ancaq bunu istənilən kimi bacarmış. Mahir yaxşı oynayır müdafiədə, Sadiqov yenidən Şükürov və Neftçinin hücumu başlaya bilərdi alınmır. Orsuric yaxşı görür komanda yolaşını, Tonkara. Sadio Tonkara bir neçə rəqib arasından çıxmağa çalışır, bunu da bacardı. Topa ilk toxunuşu uğurlu alındı Tonkaranın. Sağ cinahdan Elnur Allahverdiyev. Elnur isə meydandadır. Güzəliş edir məhz tamaşaçılar. Edir Bonfim. Çıxan futbolçu tam fərqli oyuncudur. Bu 8 nömrəli oyuncu olmalıdır. Edir Bonfim. Bonfim meydana baxaq. Edir Bonfim meydanda ya yox? Yoxdur. Bəli, düzəliş edək. Edir Bonfim əvəzlənib. Sadio Tonkara götürmə edir və Stamenkovic topu tutur. Elnur Allahverdiyev öz mövqeyində oynayır sağ cinah. Hər halda gözlənilməz olardı Elnuru meydana çıxması, çünki çox yaxşı oynayır. Öz aqressivliyi ilə də təbii ki, belə oyunlarda xeyrini verə bilər komandası. Sadiqov 49-cu dəqiqə, Sadiqov sağ tərəflə oynayır, Mahir Şirov hücumu davam etdirəcək, onun ötürməsi alınmır. Top Skar Duelliyə deyir, amma meydandan açılmış. Orsuric, Elnur Abdullayev ilə oynayır, Abdullayev topu itirmədi, Əmir Quliyev topu çox yaxşı saxladı Rahid. Skar Natake, Orsuric. Orsuric bir qədər top özündə saxlayır, sağ cinaha ötürmə, Tonkaraya, əla alınır. Tonkara hücumu davam etdirir, Saidi Tonkara qapı qarşı ötürmə, zərbə edilir. Elnur Abdullayev yaxşı imkanı əldən qaçırır. Yaxşı oturmadı top ayağına. Tonkara fəal qoşulub oyuna və onun sağ cinahdakı fəallığı Xəzərlənkərana xeyir verə bilər. Və Xəzərlənkəran niyyətində bu arada daha bir dəyişik olacaq bir qədər sonra Dimitri Siyalmas meydana daxil olmağa hazırlaşır. Təcrübəli hücumçu. John Toshak artıq hücum haqqa düşünür. Çox maraqlıdır. Birdən-birə iki əvəz etmə. Siyalmas da həqiqətində hücumda çox yaxşı təsir bağışlayan futbolçu. Səhv etməmsə Neftçinin qapısına bir dəfə qol vurub. Ayakadan transfer olunub. Səhv etməmsə Xəzərlənkərana daha bir zəif məqam. Sadiqovun əla ötürməsi Flavinho, amma Vovaya onu başa düşmədi. Hücum isə davam edir. Sadiqov sağ cinahdan hücum. Top Neftçidə qalır. Flavinho qayda pozulsa belə top Neftçidə olduğu üçün Əliyar Ağayev görüşün baş hakimi görüşü davam etdirmədi. Neftçinin hücumu qapı qarşısına ötürmə. Kanalis! Başla topa toxunsa da alınmadı. Effektli alınmadı. Və Orsuric meydandan çıxır. Bəli. Orsuricdə növbəti dəyişir. Xəzərlənkərin ən uca boyu oyunçu da eyni zamanda meydandan çıxmış olur. Və onun əvəzinə Dimitrios Siyalmas oyuna daxılır. Yunanistanlı hücumçudur. Və ötən mövsüm həqiqətən də çox yaxşı təsir bağışlamışdı. Görək onun qarşıdakı dəqiqələrdə çıxışı necə alınacaq. Xorvatiyalı yarım müdafiəçi meydandan çıxır. Marin Orsulic. Siyalmas azarkeşlərin sevimlisidir. Görüşün baş hakimi isə yeri gəlmişkən Əliyar Ağayevdir, gənc FIFA referimiz, onun köməkçiləri Vaqif Musayev, Namiq Hüseynov, Fariz Yusifov, Orxan Məmmədov, dördüncü hakim isə Vüsal Əliyevdir. Neftçi futbolçularının hücumu istənilən kimi alınmır və yan xəttdən top oyuna daxil ediləcək. Siyalmas oyuna fəal qoşuldu. Toni Doblas irəliyə çıxır və topu da eyni zamanda meydandan çıxarır. Yan xəttdən top oyuna daxil edib. Flavinho! Flavinho aldı hərəkətlər! Uzaq məsafədən zərbə və qapçı Toni Doblas topu tutdu. Neftçinin niyyətində isə hələ ki bir dəyişiklik görmürük. Və görünür, Böyük Hacıyevi qane edir Ağqıraların bu oyunu. Amma istənilən halda yəqin ki, oyunda dəyişiklik olacaq Neftçi adına. Ehtiyatda isə Neftçinin niyyətində bu futbolçular var, hörmətli tamaşaçılar. 12 nömrəli qapçı Emil Balayev, 2 Xose Luis Kabion, 4 Tərlan Quliyev, 8 Elşən Abdullayev, 14 Bahadır Nasimov, 19 Mir Hüseyin Seyidov və 28 Emin Mehdiyev. Xəzərlənkəranda isə bir dəyişiklik qalıb.
Ehtiyatta Orxan Sadıqlı var qapıcı. Uğur Pamuk, Kazım Kazımlı, Akif Tağıyev və Kamran Abdullahzadə bu futbolçulardan biri meydana daxil ola bilər qalan vaxt ərzində. Yan xəttdən topu oyuna daxil edir Tonkara. Topu qəbul edə bilmədi komanda yoldaşından və Alvaro Silva indir. Topu geri götürür Toni Douglas. Qüvvətli zərbə ilə topu irəliyə vurur, ancaq ötürməsi heç də yaxşı alınmadı. Nurullah Verdiyev. Və top yan xəttdən çıxır. İndi hakim oyunu dayandırdı. Nurullah Verdiyev ayaq üstədir və görüş davam edəcək. Vobay bir qədər sərt oynamışdı rəqibinə qarşı, ancaq top məhz Xəzər Lənkəran futbolçularında qaldığı üçün oyunu davam etdirdi. Görüşün baş hakimi Əli Ağayev. John Torşaq da ayaq üstədir, tez-tez müdaxilə edir oyuna. Və təbii ki, digər tərəfdə də Tərlan Əhmədov, Böyük Hacıyevin köməkçisi. Mahir Şükürov yan xəttdən top oyuna daxil etdi, top isə Xəzər Lənkərana keçir. Əmir Quliyevin uzun ötürməsi sol tərəfə, amma burada Elvin Yunuszadə var. Şükürov. Mərkəz ötürmə, Sadiqov. Neftçinin oyunu sanki bir qədər beləsə ilk hissə ilə müqayisədə dəyişikliyi var. Yəni futbolçuların oyun beləsə formasında. Bertucci, Vobay, Ramos. Top yenidən Neftçidədir. Sadiqov. Sadiqov iki futbolçunu aldatdı və ona qarşı qaydanı pozuldu. Qayda pozuldu. Bu dəfə məncə bu dəfə də bağışladı Əli Yaraqay. İlk hissədə belə bir vəziyyətdə xatırlayırsansa Raid Əmir Quliyev Flavinioya qarşı çobud oynamışdı. Sarı vərqə görə bilərdi, amma Əli Yaraqay bağışlamışdı onu. Bu dəfə də ək hücumun qarşısını belə demək olar ki, çobudluğu aldı Raid Əmir Quliyev, amma Əli Yaraqay şifahi xəbərdarlıqda kifayətləndi. Mahir Şükürov topu oyuna daxil etdi. Flavinio. Sadiqov. Sadiqov. Şükürov sağ tərəfdən hücumu davam etdirir. Şükürovun ötürməsi. Zərbə vurmaq mümkün olmur. Təkrar zərbə, o da alınmadı. Və top meydandan çıxdı. Deni Silva və Bruno Bertucci topa çatmağa çalışır, lakin alınmadı. Sadiyo Tonkara. Elnur Allahverdiyev yenidən Tonkara'ya ötürür topu. Tonkara və Neftçi yenidən təşəbbüsə yönəlir. Gördüyünüz kimi Flavinio taban ötürmələri ardı-ardına sarı vərəq olacaq deyəsən. Və artıq o agresiv Elnur Allahverdiyev iş başındadır. Və təbii ki, belə hərəkətlər lazım deyil. Xüsusilə də bu gündə, baxmayaraq ki, final qarşılaşmasıdır, vacib oyundur, amma Elnur Allahverdiyevin agresiv olduğunu bildirmişdi. Təbii ki, onun belə hərəkətləri də azarkeşləri qızıqlandıracaq, özlərindən çıxaracaq. Sakit olmaq lazımdır. Əli Ağayev soyuqqanlı görünür, sakit görünür. Yana çağırır Elnur Allahverdiyevi. Elnur isə Bruno Bertucci-yə neysə sübut etməyə çalışır. John Toshak fikir verir İsmail. John Toshak da hətta Elnurun sakitləşməsini istəyir. John Toshak texniki zonanı tərk etməməlidir, amma o da artıq çıxıb. Və sarı vərəqələr olacaq. Hər iki futbolçuya. Əli Ağayev təbii ki, düzgün qərar qəbul etdi. Çünki bu sarı vərəqələr müqayisəyə keçməsini qarşısını aldı. Bəli. Təkrar bir daha izləyək. Bax, burada qayda pozulmuşdu. Bəli, Flavinioya qarşı qayda pozuntusu var idi. Daha sonra nə oldu? Daha sonra nə baş verdi? Bertucci Elnur Allahverdiyevə nə isə deyirdi. Bir də baxırıq. Burada heç nə yoxdur hələ ki. Və təkrar bir qədər sonra izləyəcəyik əstəmaçılar. Və indi Neftçi futbolçuları növbəti hücumu qurmağa çalışırlar. Elvin Yunuszadə. Denis Silva topu qüvvətli zərbə ilə irəli ötürür. Skarlataki. Elnur Abdullayev. Top yenidən Neftçidə. Flavinio qüvvətli zərbələri var. Flavinio zərbə indirmir elə ki. Top Flavinio'da. Vobay. Julius Vobay. Canales. Canales yeri yıxılır. Hakimin qərarı davam. Hakim onu davam etdirdi. İndi kəskin əksizm ola bilər. Siyalmaz. Alamaz. Tamam. Oyundan kənar vəziyyət. Oyundan kənar vəziyyət. Xeyli geri çəkilmişdir. 30 minə qədər tamaşaçı var arenada və onların da təbii ki uğultu sədalarını təsdiq edir. Siz hörmətli tamaşaçılar. Böyük Hacıyev də artıq ayaq üstədir. Bu Canales'e yerə yıxıldığı epizod. Xeyr. Tonkara. Küçü səsi ilə sanki. Qaydanı pozulmuşdu hakimin fikrincə. Bu da başqa bir rakus. Xeyr. Sırf oyun epizod idi.
Ve Tonkara bilerekten topu Bertucci'ye vurur. Artık Bertucci'ni karalayıblar. Növbəti zərbə indirmə imkanı Canales tərəfindən və top meydandan. İnanmıram ki, Bertucci qalan vaxt ərzində rahat oynasın. Çünki artıq onu qaralayıb Xəzərlən kənar futbolçuları. Bax, bu da bir qədər əvvəlki epizodun təkrarı. Mübahisəyə nə səbəb oldu? Gərginliyə nə səbəb oldu? Bertucci burada əlini qaldırıb. Elnur Alaverdiyev orada. Aha, birinci Bertucci. Başladı belə demək olarsa, amma nəyə müdafiə etməyə çalışırdı, mənə o çatmadı. Artıq hər şey geridə qalır və sarı vərəqə ilə cəzalandırılıb hər iki futbolçu. Və növbəti belə bir kovudluq, yəqin ki, komandalarını çətin vəziyyətə qoymaqla nəticələnəcək. Doblas, bu arada Xəzərlən Kənazo keçiləri çox fəallaşır. Arenada. Əliyar Ağayev oyunu davam etdirir. Siyalmaz. Topu itirir və Neftçinin əks hücumu başlayacaqdır Canalesle. Canales xeyri geriyə çəkilib. Top Neftçi komandasında Flavinho mərkəzdə və Araz Abdullayev topu itirir. Radamir Todorova qarşı qayda pozuldu Araz Abdullayev tərəfindən. Yan xətt hakimi dərhal bayrağını havaya qaldırır və qaydanın pozulduğunu bildirir. Bolqaristanlı oyunçuya qarşı. Araz Abdullayev burada kobudluq etmişdir. Xəzərlən Kənan komandası hələ ki müdafiədə Neftçinin hücumlarını çox yaxşı eləcək qarşısını alır. Və bu da azarkeşlərin çılğınlığı Tofiq Bəhrəmov adına Respublika stadionunda. Çoxdandır ki bu arena bu qədər azarkeş toplamamışdır. Klub oyunlarımızın, təbii ki, klub komandalarımızın görüşlərində belə azarkeş sonuncu dəfə millinin oyunda olmuşdu, səhv etməmsə. Və təbii ki, Avroliqa görüşlərində həm Neftçinin oyunlarında. Bir il əvvəl, ondan bir il əvvəl Qarabağ uğurları zamanı belə bir şey olmuşdu. İtalyan Inter və Neftçi komandalarının görüşündə belə bir aşitaj var idi. Təhlükəli hücum ola bilər. Yenə də davam işarəsi və Neftçi əki hücuma çıxır. Sadiqov topladı. Rəşad Sadiqov bir futbolçunu mübarizədən kənarda qoydu. Onun uzun ötürməsi Canales istiqamətlə Matoni Doblas. Həm də qaydanı pozmuşdu. Offside yox idi burada. Gəl, qaydanı pozmuşdu Canales. Təkrar izləyəcəyim. Hakim oyunu davam elətdirmədi. Oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməz. Və burada əllə oynadığına görə, yəni əllə rəqibini itələdiyinə görə. Qaydanı pozduğuna görə, belə demək olarsa, itələdiyinə görə. Əliyar Ağayev hər şeyi yaxşı gördü və oyunu davam elətdirmədi. Bu da Sadiqovun o mükəmməl ötürməsi. Həqiqətən çox yaxşı görmüşdü komanda yoldaşı. Burada Alvaro Silva'ya qarşı, bəli. Var idi, qayda pozuntusu var idi. Bir saat arxada qalmaq üzrədir görüşdə. Final qarşılaşmasında qol yoxdur hələ ki. Böyük oyunda qol yoxdur. Qayda pozulub burada Elnur Allahverdiyevə qarşı. İlk hissədən fərqli olaraq ikinci hissədə tez-tez belə dayanmalar olur. Qayda pozuntuları. Bu cür gedişat deyəsən bir futbolçunun meydandan qovulması ilə nəticələnə bilər. Çünki Elnur Allahverdiyev çox çılğın oyunçudur. Burada qayda pozulmuşdu ona qarşı. Vaxtıca milli komandamızın da formasını geyinir. Burada isə qayda pozuntusuna söhbət belə gedə bilməz. Ümumiyyətlə, belə epizodlarda penalti təyin edilmir. 60 dəqiqə yekunlaşıb görüşdə maçın 3-də 2 hissəsi tamamlanıb və qarşıda 90 dəqiqənin tamamlanmasına 30 dəqiqə var. 3-də 1 hissə var qarşıda, hesabı açmaq və hətta daha çox fərqlənmək üçün vaxt var. Alvaro Silva ilə götürür topu. A seriyasına bənzər bir hal yaşandı hazırda stadionda. Arabalar Amazonov oyundan kənar vəziyyətdədir. Neftçi yeni hücum vurmağa çalışır. Yunus Sadə, Sadiqov, Abdullayev. Bozulmayıb, davam işarəsi yenə də. Şirov, Sadiqov, Abdullayev. Abdullayev. Xeyr, bu Flavinho idi. Flavinho'ya qarşı qayda pozulub hakimin fikrincə və Neftçi cərimə zərbəsini yerinə yetirir. Skarlataki dərhal geriyə çəkilir fikir versin İsmail. Çünki mövqeyi boş qalmışdı. Deniz Silva Cruz. Bertucci. Yaxşı düşünmüşdü, Flavinho'ya top gəlmədi. Deniz Silva Cruz. Bayağı alamaz ama bir qədər inanma oynamalıydı. Həmin episodda.
Topa inanma top olmalıydı ki Siyalmaz hücuma koşulsun. Stamenković topu ileriye vurur. Yan katten top oyuna dahil edildi. Alvaro Silva topu ileriye götürür. Yunus Sade bir kadar inamsız oradan çok. Stamenković ileriye çıkar. Sadigov. Flavinho. Abdullayev yeniden Flavinho. Flavinho kesebilmedi. Nur Abdullayev'e ve kayda pozulup Ağayev'in fikrince bu mesafeden ise Bruno Bertucci kapıya zərb edilebilir. Güvvetli zərbəsi var Solakay Bertucci'nin. Bir de bakırıq burada ne baş verdi. Ümumiyyətlə Flavinho bir qədər yerə yıxılmağa meyilli oyunçudur İsmail. Həm istedadlı oyunçudur, həm də yəni hakimlərdən cərimə zərbəsi qərarlı olmağa bacarır, qoparır. Və bu dəfə düz Əliyar Ağayev oyun ərzində açığını demək lazımdır. Belə bir yəni səhvə yol verməyib. Ancaq bu epizoda sanki bir qədər belə deyək simulyasiya var idi. Oyun epizodu idi. Yəni burada heç bir şey məncə yox idi. Və indi Bertucci, bütün diqqətlər Bertucci-yə yönəlib. Topla qapı arasındakı məsafə təxminən 30 metrdir. 30 metr. Toni Silva Braziliyalı Bertucci'yə qarşı. 64-cü dəqiqə. Fit səsləndi. Bertucci! Top meydandan çıxdı. Çox yaxşı, çox effektli zərbə almışdı. Həqiqətən də Bruno Bertucci çox gənc oyunçudur. Zəhmət verməsə 1990-cı ildəndir. Və elə qeyd edim ki, dünən onun doğum günü idi. Bruno Bertucci 1990-cı il may ayının 27-sində anadan olub. Dünən onun 23 yaşı tamam oldu. Bəli, 23 yaşı tamam olub. Dünən bugün əgər kubok qazansa komandası yəqin ki onun ad günü üçün ən yaxşı hədiyə olacaq. Mərkəzdə topu itirir Sadigov. Siyalmaz çox yaxşı irəliyir. Siyalmaz. Siyalmaz irəliyir. Sağ cana ötürmə. Ağabey Ramazanov. Ramazanov qapı qarşısına ötürmə etməli idi. Ancaq onu etdi. Təcrübəsizlik özünü göstərdi. Elnur Abdullayev topu meydana çıxmasına imkan vermir və burada qayda pozulur. Qayda pozulur. Əliyar Ağayev kobudluğu qeydə aldı və cərimə zərbəsini bu dəfə Lənkəran təmsilçilər yerinə yetirəcəklər. Təkrarı bir daha izləyirik. Burada Erik Ramos qaydanı pozmuşdu. Görüşdə 65-ci dəqiqə başa çatmaq üzrədir və Lənkəran futbolçuları demək olar ki, iki oyunçu istisna olmaqla cərimə meydançasının dəvərindədirlər. Geridə yalnız Todorov var və daha bir futbolçu. Cərimə zərbəsi yerinə yetirir. Stamenkoviç qapısında diqqətlidir. Manderson qapı qarşı ötürmə. Top uzaqlaşdırılır. Həm də Nikolas Kanales yaxşı oynayır. Komandasının müdafiəsinə gəlmişdir. Efsinin əks hücumu ola bilərdi. Allahverdiyev yaxşı oynayır. Və Toni Doblas irəliyə çıxaraq komanda yoldaşlarını bir qədər sakitləşdirir. Və top məhz İspaniyalı qapıçıda qaldı. Toni Doblas. Topu. Qüvvətli zərbə ilə irəliyə vurur. Erik Ramos. Yaxşı oynadı Rahil Əmir Quliyev. Əmir Quliyev topu saxlamağa çalışır və qayda pozulur. Erik Ramosun artıq bu neçənci qayda pozuntusudur. Ardıcıl ikincidir. Bir dəqiqə əvvəl Elnur Abdullayev, indi isə Rahil Əmir Quliyevə qarşı qaydanı pozmuşdu. Təkrarı bir daha izləyirik. O final görüşlərinə xas olan gərginlik var. Həqiqətən də gərginlik var. Qol olmasa belə hər an qol ola bilər sanki. Belə bir abu hava var. Elnur Allahverdiyev topu ilə ötürür. Ramazanov yerə yıxıldı. Qayda pozulmayı Vobay. Ramos. Sadigov. Yaxşı görür komanda yollaşını. Araz Abdullayev. Abdullayevin ötürməsi Kanales. Kanales. Toni Doblas bravo. Həqiqətən də oyunu oxudu sanki. Abdullayev Zidan sayağı hərəkət. Əla alınır. Araz Abdullayev də. Bu hərəkət təbii ki, Zinəddin Zidanının şah əsəridir, belə demək olarsa. Onun futbolu qoyub getdiyi, yəni onun ifasında çox gözəl dünyaya həqiqətən də bəxş etdiyi ən gözəl hərəkətlərdən biri idi.
Ve ona göre de Zidane sayağı hareket demiyorlar bu hareketlere. Canales ise bu epizodda çatmadı. Todorov indi. Canales'i qabaqlayır ve topu kuvvetli zərbə ilə irəliyə vurur. İrəliyə daha ötürür. Nefçinin hücumu Vobay topa çatabilmiş. Ve qapıdan zərbə olacaq. Elbette ki. İndi qapıdan zərbə ilə top oyuna daxil edilməlidir. 68-ci dəqiqə görüşdə Neftçi Xəzər-Lənkəran maçında hələ ki gol yoxdur. Qolsuz bərabərlik davam edir. Və Azərbaycan kubok uğrunda yarışları mən indiyə qədər ki final görüşlərinə nəzər salmaq istəyirəm Ramiz. Qolsuz bərabərlik yalnız bir dəfə qeydə alınıb. O da 1998-1999-cu ildə və özü də yenə Neftçinin iştirakı ilə. Neftçi Şəmkir qarşılaşmasında qapılara qol vurmamışdı və oyun sonrası penaltilərdə Neftçi 5-3 hesabı ilə qalib gələrək kuboka sahib olmuşdu. Xəzər-Lənkəran komanda sizə yarandığı 2004-cü ildən etibarən 3 dəfə kubokun qalibi. Və maraqlıdır ki, Xəzər-Lənkəranın yarandığı 2004-cü ildə Neftçi sonuncu dəfə kuboku qazanıb, ondan bu tərəfə kuboka həsrətdir. Bertucci, Flavinho, zərbə endirmə var. Flavinho, işlik ayağına düşür top. Amma müdafiəçilər topu qaytardılar. Hücum davam edə bilərdi. Araz Abdullayev. Sadiqov ilk hissədə Rəşad Sadiqovun yaxşı fürsəti var idi, imkanı var idi. Yaxın məsafədən topu qapının üstünə vurmuşdu. Küçdən zərbə olacaq. Neftçi sağ tərəfdən topu oyuna daxil edəcək. İkinci zərbə səhvindənsə bu ilk küçdən zərbəsini verəcək. Araz Abdullayev topun yanındadır. Dərhal qısa ötürməklə topu oyuna daxil etdi Mahir Şükürov. Şükürovun ötürməsi başla zərbə alınmış. Denis Silva Cruz topa toxuna bilmədi, hücum davam edir. Denis Silva kəskin əks hücum olacaq əgər topu ələ keçirmək mümkün olsaydı. Şükürov, Abdullayev, Flavinho, Sadiqov çox gözəl başa düşürlər bir-birlərini bu üçlük. Şükürov, Flavinho, Flavinho, Canales'i görür. Canales sinəsinə topu saxlayır. Canales İləyədən sanki sonda özünü yerə atdı ki, bəlkə penalti qərarı olar, ancaq bu da olmadı. Çilili hücumçu təkrarı bir daha izləyək. Topu çox yaxşı saxlamışdı ustalıqla. Daha sonra Tonkara ona qarşı ləncli, aparır. Ləncli hücumun yekunlaşmasına səbəb oldu. Və indi Toni Dobas topu ona daxil edəcək. 70-ci dəqiqə maçda başa çatmaq üzrədir. Tələsmir İspan golkiper. Qolsuz bərabərlik sanki Xəzər-Lənkərana daha çox bəlsə Xəzər-Lənkəranın lehinədir. Çox maraqlı İsmail. Penaltilər seriyasına qədər davam etsə oyun necə alınır? Yəqin ki daha maraqlı, daha dramatik olar. Hər halda əlavə vaxt olsa komandalar bundan da mən deyərdim ki zəif görünəcəklər meydanda, çünki artıq risk etmək alınmaz komandalarda, çünki buna ehtiyac olmaz, etməzlər mən onu gəlmiş futbolçular. Hər halda o ən real qol vəziyyəti olmadan komandalar mən deyədim ki, hücuma atılmayacaqlar. Bu da Xəzər-Lənkəranın sonuncu dəyişikliyi. Son Toşaq hər halda oyunu 90 dəqiqədə həll etməyə fikirləşir. Həm də çox yaxşı oynayan Skarduelli meydana çıxır. Özü də narazı. Mən şəxsən John Toshak'ın bu dəyişikliyini başa düşmədim. Ümumiyyətlə, Uğur Pamuk'un Xəzər-Lənkərana keçidindən sonra hər hansı bir belə deyək, gözəl oyunu da... Yox, ümumiyyətlə, söhbət Uğur Pamuk'dan və yaxud Skarduelli'dən getmir. Yəni, bu final oyunudur. İki əvəz etmə olunub və üçüncüsünü elə bu vaxtda 71-ci dəqiqədə etmək nəyə lazım idi? Hər halda... Bundan sonra qırmızı vərəq ola bilər. Əlbəttə ki. Zədəli futbolçu ola bilər Xəzər-Lənkəran niyyətində. 120 dəqiqə ola bilər. Yəni, bütün bunları nəzərə alaraq John Toshak belə bir təcrübəli mütəxəssisin belə bir oyunda Xəzər-Lənkəran və Azər Şişləri dua etsinlər ki, bu 90 dəqiqə ərzində belə bir hadisə baş verir. Belə hadisə baş verməsin və 90 dəqiqə məsələni əl etsinlər. Əks təqdirdə çox çətin olacaq komandaya. Uğur Pamuk topu özündə saxlaya bilmir və yan xəttdən dərhal topu oyuna daxil edildi. Vobay artıq Tonkara sol cinaha çəkilib.
Ve sağ cinahta Uğur Pamuk oynayacak. Evvelinde ise Böyük Ağacıyev bir defa da olsun değişikliğe el atmayıp. Bu da Böyük Ağacıyev. Bəli, elə bu da Böyük Ağacıyev. Böyük Ağacıyev. Oyunu dayandırır Əliyar Ağayev. Yere yıxılan oyuncu Mahir Şükürovdu. Ve sarı verə gəl. Saydı Tonkaraya. Ve Ali ile gösterdi. Bu onun ikinci xəbərdarlığı. İki yoksa da... üçüncü. Üç. Elinde üç rəqəmini mi gördüm? Olabilir. Olabilir. Üç. İki dəfə şifaya xəbərdarlığı etmişdi. Bəli. Məhz bu epizoda görə Tonkara oyuna sonradan daxil olan Tonkara sarı vərəqə ilə cəzalandı. Edər Bonfim cəmi 45 dəqiqədə meydanda oldu. 45 dəqiqə ərzində hər halda onun oyununu bəyənmədi Con Toşak. Bəli, sırf bu üçüncü xəbərdarlıq və üç xəbərdarlıqdan sonra artıq sarı vərəqə. Görüşdə isə üç sarı vərəqə olub. İkisi Xəzərlən Kiranın, biri də Neftçinin futbolçusunu göstərilib. Qapı qarşısında ötürülən top, başla zərbə! Elvin Yunuszadə idi bu. Məhz Mahir Şükürovun bu cür ötürmələri var həqiqətən. Sən vurulardın İsmail. Xüsusilə milli komandamızı nətdə xatırlayırsansa Rauf Əliyevə o gözəl ötürmələr var. Mükəmməl ötürmələr olunmuşdu və üst kesabilə... Hətta bir çıxarlı oyuna da belə ötürmə etmişdi Mahir Şükürov. Ümumiyyətlə, Neftçinin ümumiyyətlə təcrübəlilərdəndir Mahir Şükürov. Sumqayət futbol məktəbinin yetirməsini qeyd edim ki o. Flavinho! Sadiqov. Neftçinin hücumu devam edir Rəşad Sadiqov. Cərimə meydançasına yaxınlaşıb Neftçi komandası Sadiqov son toxunuşu uğursuz etdi. Toni Doblas sanki müdafiəçi kimi fikir versin sən necə qaçır. İndi təhlükəli əks hücum ola bilər. 3-ə 3 hətta belə desək. Yaxalayır rəqibini. Xəzərlənkiran Tonkara rəqibini keçməyə çalışır. Qayda pozulmadan. Topu qazanan Erik Ramos. Bəli, Ramos topu qazandı. Flavinho, Şükürov, Abdullayev, topu itirir Abdullayev. Tonkara ayalı oynadı, Flavinho necə keçdi o? Tonkara bir qədər ləngir, indi topu ötürə bildi Ağabala Ramazanova, Ramazanov. Qayda pozuntusu olsa belə hücum davam edir. Siyalmaz, Siyalmaz gecikdi və Denis Silva kurs topu meydandan çıxarır. Ağabala Ramazanov. Cərimə zərbəsi tələb edirdi, amma hakim haqlı olaraq davam demişdi. Çünki top Xəzərlənkiran kənar futbolçusu. Fiziki cəhətdən gənc olduğu üçün bir qədər belə desək mübarizələrdə uduzur və bunu sanki qayda pozuntusu kimi qələmə verməyə çalışır gənc futbolçu. Tonkara zərbə endirə bilər. Tonkara! Tonkara! Stamenkovic! Əla epizod. Əla iki hərəkət Tonkara və Stamenkovicdən. Və ilk dəfədir ki bu görüşdə qapçı belə bir vəziyyətdə oyuna qoşulur. Qoldan xilas edir. 76-cı dəqiqədə təkrarı izləyək və dərhal da küncdə zərbə olacaq. Ucaboy Stamenkovic yaxın küncü yaxşı bağladı. Tonkara, Ağabala Ramazanov yenidən Tonkara ötür topu. Qapı qarşı ötürmə elə də yaxşı alınmadı. Skarlatake yenidən topu cərimə meydançasına ötürür və burada Neftçinin müdafiəçiləri sayıq oynayırlar. Bertucci topu itirir. Alvaro Silva topu komandasına kazandırdı. Skarlatake. Skarlatake topu itirmedi. Emir Guliyev. Abdullayev. Hücum sol cinahta devam edecek. Yeniden Tonkara. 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 Ve Kürdən zərbə olacak. Kürdən zərbə olacak. Saşa Stamenkovic satmadı topu. Alkışlamak lazımdı onun bu hareketini. Sona kadar çok maraqlı oyun izleyiyor hörmətli tamaşaçılar. Tonkara oyuna daxil olması isə Con Toşak'ın atılığı hakikaten de yaxşı alındı. Küncdən zərbəni Uğur Pamuk yerinə yetirir. Azar keçlərsə heyecanlanır. Qapı qarşı ötürmə və daha bir küncdən zərbə olacaq. Ardıcıl üçüncü küncdən zərbədir bu. Sanki gol vurmaq üçün var qüvvəsi ilə ilə atılıb. Lənkəran təmsilçiləri 77-ci dəqiqə. İlk cəhdi uğursuz alındı. Üçüncü zərbəsi baxımından. Elnur Alafverdiyev qapı qarşı ötürmə yaxşı olur. Stamenkovic. Stamenkovic. Həqiqətən də real gol imkanıydı bu. Və ona qarşı da qayda pozuntusu qeyd aldı Əliyar Ağay və həkimləri də meydana dərhal Siyavaz zədələnmədi. Çox maraqlıdır. Yumruqları da topa çıxmışdı belə desək. Stamenkovicin vəziyyəti isə yaxşı deyil. Qarın nahiyəsindən zədələnib. Siyavaz hər halda başını aşağı əydiyi üçün o zədələnmədi.
Ooo, həqiqətən də boşluq belə nəfəs, nəfəs boşluğa tuş gəldi. Pis zədələndi. Allah. Və həkimlər ikinci dəfə qapçı üçün meydana daxil oldular. İlk, bir dəfə. İlk hissədə Tony Doblas üçün və bu dəfə də Sasha Stamenkovic üçün. 2-1. Sasha ayağa qalxa bilmir. O qabırğasından sağ qolunun yanındakı qabırğası əziyyət verir ona. Amma onun meydandan çıxması isə çox böyük itki ola bilər, çox böyük Neft üçün beləcək çatışmazlıq ola bilər. Ehtiyatda 2-1. 19 yaşlı gənc qapçı var Emil Balay. Hər Stamenkovic davam edəcək. Və topu oyun ilə Stamenkovic özü daxil edəcək. Xəzər rəngkarlısa o hücumlar dalğası belə deyərdim. Başa çatdı. Meydandakı top var. 79-cu dəqiqə başladı. Bir qədər gecikdəydi Stamenkovic, artıq top qapıdan keçəcəkdi çox güman ki. Bir qədər əvvəl. Zədələnmək bahasını da olsa, həmin epizodda yaxşı oynadı. Todorov. Və Neftçinin hücumu Oraz Abdullayev. Abdullayev zərbə meydançasında, Abdullayev! Abdullayev yerə yıxılır hakimin işarəsi. Qapıdan zərbə. Yoxsa penalti. Qapıdan zərbə. Qapıdan zərbə. Hakim də bizi çaşdırdı əl hərəkəti ilə. Hər halda mərkəzi göstərdi. Yəni oranı göstərmişdi amma qapıdan zərbə imiş. Hətta azarkeşlər də həyəcanlandırmışdı. Sanki burada təşkilatmış epizoddan dəqiq nəsə demək mümkün deyil. Topa müdaxilə yoxdur. Onu da deyə bilərəm ki, Xəzərənkənan futbolçusu səhvindənsə topa toxunmamışdı. Bir toxunmamışdı, bəli. Topa toxunuş yox idi. Sanki. Yox idi topa toxunuş. Hər halda mübahisəli bir epizod. Mübahisəli daha bir epizod. Ancaq burada yəni baş hakimi qınamaq düzgün olmazdı. Çünki oyunun ağırlığı kifayət qədər böyüdü. Dəqiqələrə nəzər salıb. Baş hakimi nəyə görə qınaya bilər? 2-3-cü qapının yanında ehtiyat hakimlər var. Bəli. Köməkçi hakim var. Onun işidir bu. Yəni o bildirməlidir. Siyalmaz keçə bilmir. Hər halda hakim epizoda çox yaxın idi. Hər halda. Və indi Xəzər Lənkəran daha bir hücum təşkil edir. Və əla keçib. Hücum təhlükəli ola bilər. Qayda pozulub. Oo. Bəli, bəli. Qayda pozulub. Və cərimə zərbəsi olacaq. Sarı vərəqə də deyəsən olacaq. Tələmişdir. Hər halda hakimlər kapitanlara qarşı bir qədər. Və sarı vərəqə qapçıya deyəsən. Yoxsa? Xeyr, xeyr. Qaydanı pozulub. Deniz Silva'ya. Xeyli uzaqlaşmışdı beləcə mübahisə vəziyyətindən ancaq qaça bilmədi. Canını qurtarmışdı amma burada yenə mübahisəli məqam. Mübahisəli epizodlar ardıcı olaraq oyun yavaş-yavaş beləcə sona yaxınlaşdıqca hər iki komanda üçün çox beləcə baxaq. Hər halda hakimin hər şeyi özünüz görürsünüz yəni məsələn demeyək. Desək bəlkə səhv olar. Ona görə oyunu davam etdirmək lazımdır. 81-ci dəqiqə başa çatmaq üzrədir. Və təhlükəli cərimə zərbəsi. Skarataki də çox yaxşı cərimə zərbələr var. Bax, bu epizoda görə hakim Sadiqova sarı vərəqi göstərməli idi. Göstərməli idi, bəli. Göstərməli idi. Qanunlara görə göstərməli idi. Göstərməli idi. Göstərmədi. İstənilən halda səhv var. İndi Skarlataki cərimə zərbəsini yerinə yetirir və 82-ci dəqiqə başladı artıq. Tofiq Bəhrəmov adına Respublika stadionunda. 26 metr məsafə. Skarlatakinin cərimə zərbələrindən fərqləndiyini bir daha qeyd edək. Çox effektli zərbələrə malikdir. İşarə verilir. Adrias Skarlataki ancaq alınmadı. Bərbat alınmadı. Alınmadı. Bu dəfə alınmadı. Bu dəfə alınmadı. Adrian Skarlataki üçün çox yaxşı imkan idi. Hələ də Neftçi əsas heyətlə mübarizəni davam etdirir Ramiz. Ancaq yorğunluq var. Çox maraqlı. Yorğunluq var. Böyük Acıyev hələ ki əvəzləmək, oyunçu əvəzləmək haqqında düşünmür. Vobay açmış. Hər halda Bahadır Nasimovu meydana daxil etmək olar. Vobay isə ümumiyyətlə oynamır. Təxminən 10 dəqiqədir ki, mən onun oynadığı epizodu görmürəm. Gəzir. Bəli, bəli. Meydanda gəzir. Ehtiyatda gənc oyunçu var, Emin Mehdiyev kimi. Amma Bahadır Nasimovu meydanda görmək daha Nikolas Kanalesdə də yorğunluq var, çünki müdafiəçilər onun üzərində. Bundan əlavə Mir Hüseyin Seyidov amilində qeymətləndirilir. Bəli. Sən aldın Neftçinin ehtiyat oyunçuları arasında kifayətlilər, yaxşı oyunçular var.
bunu qeyd etmək lazımdır. İndi çərmə sərbəst olacaq. Neftçi futbolçuları bu dəfə. Mahir Şirov topun yanındadır. Çərmə sərbəstini yerinə yetirəcək. Yenə də o özünə məxsus ötürməsini qapı qarşısına edəcək. Elnur Abdullayev isə ona mane olmağa çalışır və Mahir Şirov uzaqlaşması üzərə hakimə bildirir. 83-cü dəqiqə. Həyəcan daha da artır. Həyəcan daha da artır. Qapı qarşısına ötürmə və zərbə alınmadı. Qapıdan zərbə olacaq. Bəli. Toni Doblas topu hətta özü gətirir. Və John Çoşaq artıq sakitləşib. Emin Quliyev köməkçisi. Yanında Elvar Quliyev var, tərcüməçi. Və təbii ki, John Toşaq tapşırıqlarını məhz onun vasitəsilə futbolçulara çatdırır. Bu isə Bəxtiyar Musayev. Azərbaycan çempionu. Qoyar Aciyev və ayaq üstə Tərlan Əhmədov. Hücumçularından biri, keçmiş hücumçulardan biri Bəxtiyar Musayev. Yəqin ki, futbol azarkilər onu yaxşı tanıyır. Siyalmasa qarşı qayda pozulub açıq aşağı. Oyun bu tərzdə mi davam edəcək? Yoxsa son dəqiqələr? Əlavə vaxtı gedir. Hadisələrin bu gedişi. Mən sizə Çempionlar Liqasının finallıq xatırlamaq istəyirəm İsmail. Çünki belə bir gedişat, hətta son dəqiqələrdə belə desək, artıq hər kəs... Robin'in 89-cu dəqiqədə fərqlənməsi. Artıq hər kəs hazırlaşırdı ki, alt üst etdi. Və təbii ki, Azərbaycan Televiziyası və İdman Azərbaycan kanalı olaraq da biz mövsümün demək olar ki, bütün həll edici qarşılaşmalarını canlı olaraq azarkeşlərə təqdim edirik. Və gələn növbəti mövsümdən də bu cür davam edəcək. Elnur Allahverdiyev topu Rahid Əmirquliyev ötürür. Sol cinahda Tonkara boş mövqədədir. Top uzaqlaşdırılır. Artıq Neftçi müdafiə olunur bu dəqiqələrdə. Uğur Pamuk. Ağabala Ramazanov. Ramazanov. Qayda pozulmayıb və qapıdan zərbə olacaq. Çox çalışır, çox istəkli görünür Ramazanov. Sanki birinci dəqiqədə meydana daxil olur. Və öz qardaşını xatırladır, sağ ol Ramazanov, amma bir qədər fiziki cəhətdən güclənməlidir. Təbii ki, bu da yaş amili ilə bağlıdır. O üzərində bir qədər çalışsa, çox perspektivli bir hücumçu olacağını söyləmək lazımdır. Top Neftçidə Ramos, Denis Silva. Cənubi Amerikalı futbolçular çoxluq təşkil edir Neftçidə. Artıq, belə desək, səhvlərin bağışlanmayacağı dəqiqələr başlayır. Vurulan qolun əhəmiyyətli olacağı dəqiqələr başlayır. Və demək olar ki, vurulacaq bir qol görüşün taliyini həll edir. Bəli, Flavinho güclə zərbə olacaq. Elmur Allahverdiyev hələ ki imkan vermiş sol cinahdan hücumların qurulmasına. Hətta Araz Abdullayev bir neçə dəfə mövqeyini dəyişdi, gah sağa keçdi, gah sola keçdi, yenə mümkün olmadı. Köşkdən zərbə yerinə yetirilir. Yenə ötürmə, qapı qarşısında ötürülən top, Kanales! Todorov. Və zədələnib Xəzərlərin kanatının borçluydu. Topu meydandan çıxarmaq lazımdır. Top meydandan çıxmasa belə hakim görüşü saxladı. Skarlatake. Yenə də o gərginlik davam edir. O gərginlik bu dəfə Şükürovla Tonkar arasında. Qalatak isə səhv etməsə qapçı ilə toqquşdu orada. Siyalmaz isə vəziyyəti sakitləşdirməyə çalışır. Təkrar izləyək. Burada heç nə yoxdur. Məhz burada olan oldu. Oo, bəli, bəli. Burada bəli, da Elvin Yunusadə. Sərt təhlükəli oyun var idi. Təhlükəli oynamışdı. Və indi qızışır vəziyyət. Tonkara. O katalizator mövqeyini oynayır meydana daxil olduqdan sonra. Artıq iki dəfə həm oyun baxımından, həm də mübahisələr baxımından. Oyunu da yaxşı qızışdıra bilib. Təkrarı izləyirik. Burada həqiqətən də Elvin Yunusadənin təhlükəli oyunu var idi Skarlatekə qarşı. Və hakim də bunu görür. Və indi centilmen sayğı hərəkət. Fair play uyğun olaraq Rahid Əmirquliyev topu rəqib komandaya ötürür. Və alqışlarla qarşılanır təbii ki bu. Stamenkovic, Denis Silva 88-ci dəqiqə başlayır. Neftçi Xəzərlənkənan qarşılaşmasında qol yoxdur. Denis Silvanın uzun ötürməsəyə bu da alınmır. Abdullayev.
Todorov. Elvin Yunuszade. Ramos, Saidigov. Sağ tərəfdə boşluq var. Abdullayev. Raz Abdullayev, Saidigov onun yanına gəlir. Abdullayev bir qədər mərkəzə çəkilir. Abdullayev mərkəzə ötürür topu amma bu dəqiq alınmadı. Vobay oynamır. Həqiqətən də Vobay oynamır. Son 10-15 dəqiqədir ki, meydanda Vobay adlı oyuncu yox sanki. Olsa belə, yəni bu cisməndir. Burası qayda pozulmuyor. Bəli, qayda pozulmamışdır. Hücum davam edəcək. Siyamas. Topu saxlayır Siyamas. Ancaq ötürmə etməliydi orada. Etmədi. Ramos vaxtında topu rəqibinə vuracaq. Vobay gövdəsi ilə topu saxlayır. Bu cür oynamaq lazım deyil. Elə artıq Vobay əvəzlənməlidir. Əvəzlənməlidir Vobay. Sanki 90 dəqiqə o meydanda qalmalıdır deyə bir anlayış var. Flavinho. John Toshak 3 əvəz etmə edibsə Böyük Acil də sanki sübut etməyə çalışır ki bu əsas heyətlə mən komandanı məğlub edəcəm. Sarı rəqibi olmalıydı. Məğlub edəcəm. 4 nömrəli futbolçu cəzalandı. Saidigov Alvaro Silva. Çox yaxşı keçmişdir rəqibinə. Çox yaxşı keçmişdir. Təkrar izləyək. Bəli. Topu rəqibin qarşısına ataraq keçdi ancaq Silva da sonuncu midfolu kimi bir qədər buna bənzər verəcək. Kolla rəqibin qarşısına aldı. Və Mahir Şirov zərbə zərbəsini yerinə yetirəcək. Son anlar görüşdə 89-cu dəqiqə. Neftçi bu hücumdan fərqlənir, gol vurulur. Eynən Robenin vurduğu gol kimi. 89-cu dəqiqə. Və Alvaro Silva cəzalandırıldı. 2 nəfərdən ibarət canlı set qrup Toni Doblas. Top Şükürov tərəfindən oyuna daxil ediləcək. Mahir Şükürov. Şükürov o qapqasını ötürməsi. Toblas. Təkrar zərbə. Hakim davamdır. Voba yeri yıxılır. Hakimin qərarı qalx. Hakimin qərarı qalx. Yorğunluqdan yıxılır çox güman ki. Və 90-cı dəqiqə başladı. Epizodun təkrarı. Bir də baxaq. Xeyr. Burada tamamilə düzgün yox idi. Tamamilə düzgün. Getmişdi oyun sadəcə indi hansı futbolçu yerə yıxılıb yaxın planda. Burada isə penaltidən söhbət belə gedə bilməz. Flavinho yerə yıxılıb. Həkimlər Flavinho üçün meydana daxil oldular. Yorğunluq təbii ki. Bəli, bəli. Əvəzlənməməyin Hacıyev gəlib Böyük Hacıyev sanki görə bu sanki sənin eyni ilə sənin vurğuladığın həqiqətən də fikirlər özünə doğruldur. Nəyə görə Toşak hər üç əvəz etdi, mən isə etmədim. Mən etmədim və etmədən komandanı məğlub edəcəm, amma ortalıqda o var ki, qolsuz bərabərlik var. Bir tərəfdə 3 dəyişiklik olub, bir tərəfdə heç bir dəyişiklik olmayıb və o da var ki, ikinci hissəyə 3 dəqiqə artırıldı. Hər halda sən çox düzgün vurğuladın. Bu cür zədələnmələr yalnız yorğunluqdan olur. Təbii. Əzələ baxımdan belə deyək, zədələnmələr olur. Vobay yoxdur meydanda hansı meydanın hansı yerində oynadığını müəyyənləşdirmək çox çətindir mərkəzdə və artıq zədəli Flavinho'nun qalan vaxt ərzində komandaya nə dərəcədə xeyir verəcəyi də o sual doğurur. Ehtiyatda bir var oyunçu olmayan, bir də var ki oyunçu olan. Toni Doblas topu oyuna daxil edir. Flavinho isə oyuna daxil olacaq. Çox güman ki, indi əli ilə işarə edir baş hakimə bunu. Və artıq artırılan dəqiqələr oynanılır. Bir dəqiqə demək olar ki, arxada qalıb. Əlavə vaxta gedir. Azərbaycan Kuboku tarixində ikinci qolsuz bərabərlik deyəsən qeydə alınacaq. Və növbəti əlavə vaxta yaxındır final görüşü. Mən xatırlayıram, bir qolun həll etdiyi final qarşılaşması var idi. Inter-Bakı görüşündə və Flavinho heç meydana daxil olmamış dedələndi yenə. Bundan əlavə Qarabağ-Inter qarşılaşmasında da Vaqif Cavadovun penaltidən fərqlənməsi və Inter-Bakı oyununda Ladaqanın Neftçi Şəmkir görüşü var 1-0 Samir Abbasov. Bəli, 1-0 hesabda qələbələr var. Vaxtı ikən Mingəçevir azarkeşlərinin yaxşı xatırladığı Kürnur var idi. O da finalda Neftçiyə uduzmuşdu. Yuri Hüseynovun vurduğu gol Neftçiyə. İlk və ya ikinci kubok olmalıdır. Evet. Dəqiqləşdirək indi sayca 4-cü kubokun finalı 1994-1995-ci Bəli, Flavinho yenə meydana daxil olur. Üçüncü dəfə dədələnsə necə olacaq bu hər halda? Yalnız ki, olmaz. Böyük Hacıyevin isə inadlığı, təsliyi davam edir. Oyuncu dəyişikliyi olmadan Neftçi
90 dəqiqəni yekunlaşdırıb artıq. Yəni 90 dəqiqə arxada fiziki cəhətdən Neftçi güclüdür bu heç. Yəni bu danılmaz faktdır çünki Neftçi daha çox oynayıb və bir daha da onu göstərir ki, 50 oynayan, 50 oyun keçirən komanda yenə də əsas heyətlə özdə final qarşılaşmasında mübarizə aparır. Həqiqətən də buna görə də komandanı alqışlamaq lazımdır. Əlbəttə ki. Mayış Kirov indi özünə xas aldalcı cəhdlərlə daxil olmağa çalışdı. Alınmadı. Kəskin əks hücum. Sonuncu dəqiqədir. Yarım dəqiqə qalıb. Kəskin əks hücum. Sorcu hayal oturmə. Tonkara. Qarşısında Vertucci var. Tonkara. Tonkara irəliyir. Tonkara. Ay, ay, ay. Nəyə çalışır? Tonkara ötürmə etdi. Ay, ay, ay. Ay, ay, ay. Ötürməni kim etdi neçə futbolçularına? Özünü və topu itirdi Tonkara. Tamamilə düzgün ifadə elədim. Özü də iki dəfə itirdi özünü. Bir dəfə yerə yıxıldı, digər tərəfdən də qeyri-dəyə götürdü. Bəli, artıq başa çatır. Artıq, Əliyar ağa, bəli. Saata da baxır. Ona görə də operatorlarımız, rejissorlarımız ona köklənirlər. Ona köklənirlər hazırda. Final fitini səsləndirəcək Əliyar Ağayev. Və 2 dəqiqəlik fasilə olacaq. Və belə, hörmətli tamaşaçılar, Neftçi Xəzərlən Çalan qarşılaşması final görüşündə qapılara qol vurulmadı 90 dəqiqə ərzində. Bu isə deməkdir ki, əlavə 30 dəqiqə olacaq. Biz isə qısa fasiləyə yollanırıq, təxminən 2-3 dəqiqədən sonra yenidən arenaya bağlanacaq. Görüş davam edəcək. Güneş ölkəsi. Qoca Şərqin qapısı Azərbaycan. ...28 may Respublika günü. Azərbaycan Pankration, Grappling və MMA Federasiyasının təşkilatçılığı ilə ümummilli lider Heydər Əliyevin 90 illiyinə həsr olunmuş Grappling və MMA üzrə Azərbaycan və Türkiyə arasında beynəlxalq qaydasız döyüş yarışı. Mayın 28-i saat 20-dən etibarən Sərhədçi Olimpiya İdman Mərkəzində komandamıza dəstək olar. Azərbaycanda futbol üzrə növbəti beynəlxalq turnir. Qəbələ Futbol Klubunun təşkilatçılığı ilə 15 yaşa qədər futbolçular arasında 2-ci beynəlxalq Qəbələ Cup futbol turniri. Turnirdə İspaniyanın Barcelona, Hollandiyanın Feyenoord, Türkiyənin Beşiktaş, Portuqaliyanın Porto, Rusiyanın Zenit, Ukraynanın Şaxtyor, həmçinin ölkəmizin Bakı və Qəbələ klubları iştirak edəcək. Turnir mayın 28-dən iyunun 2-sinə dək Qəbələ şəhər stadionunda keçiriləcək. İkinci Beynəlxalq Qəbələ Cup futbol turniri İdman Azərbaycan kanalının canlı yayınında. Bakıda futbol üzrə növbəti beynəlxalq turnir başlayır. 17 yaşlı futbolçular arasında 3-cü Beynəlxalq Kaspiyan Cup turniri. Artıq ənənə halını almış yarışda Türkiyə, İordaniya, Uruguay, Tacikistan, Amerika Birləşmiş Ştatları, Qırğızıstan, Qazaxıstan, Gürcüstan, Yaponiya, Bolqarıstan, Özbəkistan və Azərbaycanın 17 yaşlılardan ibarət seçmə komandaları mübarizə aparacaq. Oyunlar Dalğa Arena və Bayıl stadionlarında keçiriləcək. Mayın 29-dan iyunun 5-inə də keçiriləcək 3-cü Beynəlxalq Kaspiyan Cup turnirinin oyunları İdman Azərbaycan kanalının canlı efirində.
Favorit verilişinin bu dəfəki qonağı milli komandamızın qapçısı Kamran Ağayev. Cəsarətli açıqlamalar. Heç xoşlamıram, yəni istər məhzçi kimi, istər belə bir şey. Heç nədən də qorxmuram. Maraqlı fikirlər. Çox güclü dayanmışam Braziliya millisinə. Oynayanda yaxşı dayanmışam. Bir növ duruq, amma ayıldım ki, yuxudayım. Nəvəvə deyinə ki, bir də bundan sonra hər ağılına gələn şeyi yuxuda görməsin. Səmimi etiraflar. Banan aparmasın evə, evə banan aparırım, çox stoldan yığır bananları aparırım. İndi eşitsən, Vaqif öldürəcək bizi. Bak, diyeceğim ha, baba ya. Arada Puraşkin batır, böyle acık yediğimiz vaxtlar olur. Qriyatçı, Puraşki! Kamran Ağayevin bütün favoritleri mayın 31-i 21-20-də. Tamaşaçılar, artıq əlavə vaxt başladı. Neftçi Xəzər-Lənkəran qarşılaşması Azərbaycan Kubokunun finalı 2012-2013-cü il mövsümü. Daha 30 dəqiqəlik mübarizə olacaq. 2 hissə, bəli, 2 hissə olacaq. 2 hissədə qalib müəyyənləşməsə. 3-cü hissə başladı. Belə desək, Loro deyilsək, 3-cü hissə başlayır. Və Denis Silva Cruz indi topu. Sağ cinah ötürür, Elvin Yunusadə var burada. Neftçi futbolçuları hazırlıq ötürmələri ilə hücum qurmağa başlayırlar. Əvəzlənmə isə yoxdur İsmail. Bu hissədə, yəni bu 15 dəqiqə ərzində Böyük Ağacıyev dəyişiklik edəcək, yoxsa yox. Sadiqov, Neftçinin ən fəal oyuncularından biri. Abdullayev, Flavinho. Sadiqov, Flavinho. Bertucci. Bertucci rəlli ilələki. Bertucci. Zərbə alınmadı bu dəfə də və küclə zərbə olacaq. Toni Toblasın da fəallığından belə başa düşmək olur ki, son toxunuş məhz Xəzər-Lənkəran oyuncusundan idi. Bir də baxırıq. Və küclə zərbə. Julius Vobay. Topu qapı qarşısına yəqin ki, ötürəcək. Xeyr, yerlə qısa. Sadiqov ötürür. Sadiqov yenidən Voba ilə oynayır. Offside yoxdur. Julius Voba. Başla zərbə. Təhlükəli alındı Elvin Yunusadə tərəfindən. Elvin hücumlara çox yaxşı qoşulur. Hava mübarizələrindən də. Həm hücumda, həm də müdafiədə komandasına xeyir verir. Uca boyundan istifadə eləməyə bacarır. İstifadə edir bəli, lazımınca. Hələ ki düzdür. Gol vura bilməyib ancaq. Təbii ki bu cür vəziyyətlərlə üstün oynamaq daha belə desək üstünlük sayılır müdafiəçi üçün. Və biz Neftçi komandasında isimli hərəkətlər edən futbolçular görürük. Nəhayət ki, Bahadır Nəsimovu biz görürük, Mir Hüseyin Seyidovu görürük. Yalnız elə bu iki futbolçu mən deyərdim Neftçinin gücünə güc qata bilər. Bəli, bir də Emin Mehdiyev var. Amma əvəz olunan futbolçular arasında da Vobayı görə bilərik yəqin ki. Vobayı artıq oynamır demək olar ki. Bəli. Bir də Emin Mehdiyev. Səhvi yol verdin deyərdim. Ağmalar Amazonov pressingi davam etdirir. Stamenkovic topu ilə vurdu. Skarlatake hava mübarizəsindən qalib ayrılır. Elnur Abdullayev. Abdullayev çox yaxşı saxlayır topu özündə. Mərkəzlə oynayır. Siyalmaz. Siyalmaz ilərləyir. Siyalmaz. Topu hücumunda qarşısı alındı. Elvin Yunusadə tərəfindən Abdullayev. Dərəz Abdullayev qarşısında Todorov var. Abdullayev. Kapanmışdı Xəzər-Lənkəran komandası. Buna görə də geri oynamaq məcburiyyətində qaldı Araz. Denis Silva. Bertucci. Sadiqov. Erik Ramos. Sağ tərəfə açılır Mahir Şirov. Onu görmək lazımdır. Görən tapılmır hələ ki. Sadiqov sağ tərəfə oynamaq lazım idi. Və əllə oyun. Əllə oyun top. Rahid Əmirquliyevin əlinə dəyib. Və onun da sarı vərəqəsi var. Ehtiyatlı olmalıdır qalan vaxt ərzində. Böyük Ağacıyev də ayaq üstə. Sadiqov topu Araz Abdullayev ötürür. Araz Abdullayev və Flavinho tez-tez oynadı. Bertucci, Bertucci iki futbolçunun arasına çıxır, üçüncüsünü aldadır. Nicolas Canales hücum davam edir Neftçi tərəfindən. Abdullayev sol tərəfdə, onun ötürməsi başla zərbə imkan vermədi. Skarlatake və küclə zərbə. Çox təhlükəli hücum idi həqiqətən də. Skarlatake isə burada çox vacib anda topa toxundu. Skarlatake də Xəzər-Lənkəranın ən yaxşılarından biridir. Bunu da qeyd etmək lazımdır. Bunu xüsusilə qeyd etmək lazımdır. Rahid Əmirquliyevdir. Odur
yaxşı oyun hərəkətində və Elnur Allah verdiyi var. Maraqlıdır azarkeşlərimiz hansı futbolçunu oyunun qəhrəmanı hesab edirlər? Səs vermə. Təxminən yarım saat sonra biləcək. Gücdən zərbədə təhlükəli alınmışdı. Rahid Əmirqulyev topu uzaqlaşdırır. Baxa görək top kimdə qalacaq? Bertucci və top qapı xəttindən çıxır. Xəzərin azarkeşləri, Xəzərlən kənar azarkeşləri fəaldırlar. Neftçi fanatlar isə bu dəqiqələrdə bir qədər sakitləşirlər məsələn. Bəli, Lənkəran azarkeşləri kanalımıza gəlir. Və bu da Neftçinin azarkeşləri. Flavinho. Aras Abdullayev indi sürətlə əlləyir. Abdullayev. Qapı qarşı ötürmə, Toni Doblas. Toni Doblas. Toni Doblas əvvəlcə əli ilə, daha sonra isə ayağı ilə topu toxundu. Onu da oyunun ən yaxşıları sırasında daxil etmək olar. Düzdür. Demək olar ki, real qol vəziyyətindən xilas etməyib komandasını. Yəni, ancaq çıxışlarda əgər belə zərbələri dəf etməyib, amma vaxtında oxuyur hücumları. Necə zərərsizləşdirir. Meydanda iki top var. İki top var meydanda. Hansı topla hücum edəcək komandalar? Çox. Maraqlıdır. Çox. Çox təəssüf. Çox maraqlıdır. Həmin epizodu çox xahiş edərdim rejissorlarımız bir daha bizə. Necə oldu ki? Necə oldu? Hətta hücum zamanı digər futbolçuya da Neftçinin oyunçusu ayağı ilə zərbə endirmişdi. Bir də baxaq. Gəlin baxaq. Burada top meydanda deyil hələ ki. Hələ ki meydanda deyil və kənarda o yeni yetmə uşaq topu meydana atdı və top qaldı meydanda. Bunu hakim fikir ver. Köməkçi hakim görməlidir. Ara baxır. Ara baxır o. Və fikir ver. Meydanda iki top var. Hücum gedir və burada Neftçinin futbolçusuna fikir ver. O da topu irəli vurur. Vurur ki, görürsün və hücum qarşı olsun. İki topla qurular hücum. Futbol tarixində bəlkə də görülməmiş hadisə. Bəli. Sarı vərəqə kimə göstərildi? Ağabalar Amazonova deyəsən. Araz Abdullayevə sarı vərəqə göstərilir Əliyə Rəqayev tərəfindən. 97-96-cı dəqiqədə. Və indi kimə? Xəzər Lənkəranın ehtiyat oyunçuları arasından kim cəzalandırılacaq? Vanderson idi bu. Vanderson hətta hakimlə də görüşür biləcək onunla. Razı olduğunu bildirir. Kəskin etiraz etdiyinə görə. Bəli, Vanderson Skarduelli. Etirazlara görə cəzalandırılır. Və indi, bəli, məhz futbolda bu cür belə deyək, anlaşılmazlıqlar da olur. Hücumda olarkən, çox təhlükəli bir hücumda olarkən yenidən geridən hər şeyə başlamalısan. Və əvəzləmə olacaq. Emin Mehdiyev Neftçinin heyətində oyuna daxil olacaq bir qədər sonra. Alvaro Silva topu ilə ötürür. Siyalmaz. Yaxşı saxlayır topu Siyalmaz. Yunanistan hücumçu. Emin Mehdiyev kimi əvəzləyəcək? Bu 99% mən qeyd etmək istəyirəm ki, bu Vobay olacaq. Top meydandan çıxmışdı artıq. Və Xəzər Lənkəran futbolçuları topu oyuna daxil edəcəklər. Əlavə olunmuş hissələrdə, ilk hissədə çox maraqlı mübarizənin şahidi oluruq. Arıza isə hakimə, hakimin qərarına verəcək etirazla yanaşdığı üçün ona sarı vərəqə göstərdi. Nəhayət ki, Araz Abdullayev, Araz Abdullayev. Neftçi komandası niyyətində dəyişikdir. Mən 99 98 dəqiqə Neftçi əsas heyətlə oynadı. Bravo buna görə. 1% burada reallaşdı mənim fikrim. Və Araz Abdullayev əvəzlənir 98-ci dəqiqədə Emin Mehdiyev. Halbuki çox fəal idi İsmail, yəqin ki, sən də mənə razılaşarsan. Araz daha fəal idi. Bəli. Araz daha fəal idi. Vobaydan. Həm də Xəzər Lənkəran amili var Vobay üçün. Qayda pozulmuyor. Bertucci! Alvaro Silva top meydandan çıxarır. Elnur Allahverdiyev. Sadiqov toplar əlləyir. Sadiqov. Emin Mehdiyev topu. Topa ilk toxunuşu onun. Topa çatır. Vobay! Az qala qəhrəmana çevriləcəkdir. Az qala qəhrəmana çevriləcəkdir.
Vobay ve komanda yoldaşları skarla tak esettiğini geçebilmirler, aşabilmirler. Nefçinin hücumu devam edir. Kapıya zerbe lazımdı. Elvin Yunus sağda. Geri de zerbe. Tony Douglas top oyuna daxil edəcək. İlk hissənin 10-cu dəqiqəsi əlavə vaxtı təbii ki ilk hissəsinin. Top meydandan çıxmamışdı. Haqlı qərar. Bir də baxırıq yaxın. Bəli, topun tamamı xətti keçməlidir ki bu da olmamışdı. Mübarizə davam edir. Vobay topu rəqibinə vuraraq meydandan çıxardı və yan xəttdən top indi. Oyuna daxil edilir Sadiqov. Rəşad Sadiqov. Vobay. Sanki fəallaşıb Julius Vobay. Tonkara topu saxlaya bilmir. Mehdiyev. Mehdiyev ötürmə edə bilmədi. Tonkara onun qarşısını alır. İndi kəskin əksüzüm ola bilər Ağalar Ramazanov. Beni Silvan ise geçebilmez. Çünkü təcrübəli. Həm təcrübə, həm də o fiziki cəhətdən də uduzur rəqibinə. Sürətdə yalnız qabaqlamışdı. Todorov topu yaxşı saxlayır. Əliyar Ağayev indi Deniz Silva'nın yanındadır. Sadiqov. Əlavə vaxtın ilk hissəsi yekunlaşmaq üzrədir. Sadiqovun ötürməsi alınmır Tonkara. Və indi Xəzər Lənkəranın əks hücumu başlayır. 4 futbolçu ilə əks hücuma çıxır Xəzər Lənkəran. Siyalmaz. Siyalmaz topu saxlayır. Siyalmaz. Siyalmaz. Hakim davam edir. Yenə də davam edir hakim. Bruno Bertucci. Nefçinin hücumu başlayır. Bertucci. Emin Mehdiyev. Top Nefçidə qalır Sadiqov. Rəşad Sadiqov. Komanda yoldaşlarını axtarır. Yaxşı mövqeydə, əlverişli mövqeydə olan komanda yoldaşlarını Bertucci'nin cəhdi uğursuz alındı. Mehdiyev. Tonkara belgələr ləngidi əminim. Ramos. Sağ tərəfdə Vobay boşdur. Yunus Sadə, Şirov, Vobay. Vobay rəqibini yaxşı keçdi. Ötürməsi əl alınır. Mavis Şirov. Şirovun ötürməsi. Flavinho. Flavinho. Və top meydandan çıxdı. Nə baş verdi burada? Emin Mehdiyev topa toxunmadı. Flavinho hər şeyi əla etmişdi. Həmçinin də Vobayla Şükürov, bir də baxırıq hücumun təkrarına. Flavinho-ya əla ötürmüş topu Şükürov. Bu epizodda Flavinho da yaxşı gördü Emin Mehdiyevi. Emin isə bunu sanki gözləmirdi. Tony Douglas topu ilə daxil edir. İspanyalı qapçı topu qüvvətli zərbə ilə irəliyə vurur. Todorov. Əmir Quliyev yeri yıxıldı. Qaydanı pozan Sadiqov Əmir Quliyevə qarşı. İki kapitanın duelindən Sadiqov məğlub ayrıldı. Yəni qaydanı pozdu. Bəli. Bu da təkrar izləyək. Bir qədər əvvəlki epizodun təkrarı. Flavinho'nun ideal ötürməsi Emin Mehdiyevə. Bundan artıq ötürmə. Nə gözləyirsən axı? Emin. Emin. Sadiqov. Nefçinin növbəti cümü başlayır Flavinho ilə. Vobay. Vobaydan daha bir ideal ötürmə. Şükürov cərbə meydançasına daxil olur. Şükürov! Çox
Kuvve. Yaxşı zərb endirmişdi. Effektli zərb endirmişdi. Ancaq top qapıdan keçmədi. Neftçinin təhlükəli vəziyyətləri artmaqdadır. Küs top yaraq irəli atılmışdı. Gol yoxdur. Yenə də Vobay Şükürov tandemi sağ tərəfdə mükəmməl alındı. Şükürovun zərbəsi də əl alınmışdı. Top qapıdan aralı keçdi. Uğur Pavuk burada. Nə hücuma qoşula bilir, nə müdafiə ola bilir. John Toshak yenə də tərcüməçiyə öz fikirlərini bildirir ki, onu futbolçulara çatdırsın. Elvin Yunusov top indi geri ötürülür. Saşa Stamenkovic istiqamətində. Və 15-ci sonuncu dəqiqə oynanılır. İkinci hissə başlayacaq bir qədər sonra. Emin Mehdiyev sinəsi ilə topu saxlayır. Flavinho sol tərəfi gördü. Bertucci cuma qoşulur. Tongaranı keçir. Bruno Bertucci. Küçdən zərbə olacaq. Küçdən zərbə olacaq. Azarkeşlər bir qədər sustular. Bertucci top oyuna daxil edir. Qapı qarşısını ötürməsi Denis Silva. Uğursuz toxunuş və qapıdan zərbə. Və ilk hissə başa çatdı. Hörmətli tamaşaçılar, ikinci hissə başlayacaq bir neçə saniyədən sonra. Heç bir fasilə yoxdur. Komandalar dərhal meydandakı mövqelərini dəyişdikdən sonra ikinci hissəyə start veriləcək. Və bir daha gəlin, həm Neftçinin, həm də Xəzərlənkaranın ifasında keçirilən Azərbaycan Kubokunun finallarına nəzər yetirək. Neftçi ilk final görüşünü 1994-1995-ci il mövsümündə keçirdi. Kürnuru 1-0 hesab ilə məğlub etdi. Daha sonra növbəti mövsümdə Qarabağı 3 hesabsız qolla məğlub etmişdi. 1998-1999-cu il mövsümündə Şəmkirlə qolsuz bərabərlik və penalti seriyasında 5-3 hesablı qələbə Neftçi tərəfində. Şəfa Neftçini 2001-ci il mövsümündə 2-1 hesab ilə məğlub edib. Növbəti mövsümdə 2003-2004-cü il mövsümündə Neftçi Şəmkiri 1-0 hesabı ilə məğlub edib. Samir Abbasov fərqlənmişdi. Bu da elə Neftçinin kubok baxımından sonuncu qələbəsi idi. O ki, qaldı Xəzərlənkirana. Xəzərlənkiran ilk finalını MKT Araza qarşı keçirib. 2006-2007-ci il mövsümündə Rəşad Kərimovun 90-cı dəqiqədə vurduğu qol Cənub təmsilçisinə kubok qazandırmışdı. Növbəti mövsümdə İnteri 2-0 hesabı ilə məğlub etmişdi. Juninho dublə etmişdi. Əlavə vaxtda 114 Xəzərlənkiranın tarixində ən yaxşı vaxtlar idi həmin vaxtlar. Bakı Xəzərlənkiran finalı 2009-2010-cu il mövsümü və Bakı 2-1 hesabı ilə qalib gəlmişdi. Həmin o mübahisəli gol var idi. Mübahisəli gol Skuriç tərəfindən, Ernar Skuriç. Və Xəzərlənkiranın hələ ki sonuncu final görüşü 2010-2011-ci il mövsümü İnterlə bir-birlik bərabərlik, daha sonra isə penalti seriyasında 4-2 hesablı qələbə. İnter finallarda hər zaman uduzur. Və Neftçi Bakıya ötən mövsümdə kubokun finalında uduzmuşdu. Koke və Junior'un vurduğu qollar Bakıya kubok qazandırmışdı. Belə ilə ikinci hissə başladı, hörmətli tamaşaçılar. Qolsuz bərabərlik davam edir. Elmur Allahverdiyev çox yaxşı qoşulur cuma. Əlavə olunmuş ikinci hissə beləsəyə başlayır. Əlavə vaxtın ikinci hissəsi. Bəli. 105 dəqiqə ərzində qol olmayıb. Baha görək, son 15 dəqiqə ərzində tərəflər fərqlənə biləcək, yoxsa yox. Vobay. Sadiqov. Flavinho yanında boşdur. Görür Flavinho'nu. Flavinho irəliyir. Flavinho. Emin Mehdiyev ötürmə qapı qarşısında bərk alınır. Ki verirsiniz, artıq komandalarda risk etmirlər. Yəni 2-3 futbolçu ilə hücuma qoşulurlar. Todorov. Yenə yaxşı oynayır. Yenə yaxşı oynayır. Hətta az qala zədələnəcəkdi. Yenə həkimlər. Mahir Şükürov gəlir, bu dəfə Mahir Şükürov üçün, amma Əliyar Ağayev də bildirir ki, Mahir meydanı tərk etməlidir. Amma heç buna ehtiyac olmur. Keyidici vasitədən istifadə etdi həkimlər və Mahir Şükürov yenidən meydanda. Radomir Todorov
Nefçi'nin heyetinde bir değişikliği olup, o da Araz Abdullayev'in əvəzinə Emin Mehdiyev daxil olub. Amma hələ də biz Nasimovla bir Hüseyin Seyidovu meydanda görmürük. Bu da çox maraqlıdır. Döyük Acir. Bu barədə heç deyəsən düşünmür belə. Hələ ki görünmür. Beləcək. O hazırlıq belə görünmür. Emin Mehdiyev. Flavinho. Flavinho'dan sağ tərəfə ötürülən top və qaydanı pozdu Mahir Şükürov burada. Uğur Pamuk'a qarşı. Sumqayıt komandasının heyətindən Xəzər Lənkəranına cəlb olunub Uğur Pamuk. Cinah futbolçusudur və təbii ki hazırda bir qədər geridə çıxış edir. Nefsin hücumları zamanı geriyə çəkilməli olur. Toni Doblas top oyuna daxil etdi. Uğur Pamuk istiqamətini ötürməyə. Top meydandan çıxmayıb. Flavinho. Yeri gəlmişəm, Ramiz bu final görüşünü, Kubokun finalını Yuri Siomin'də azarkeşlər arasından izləyir. Qəbələ komandasının Qəbələ komandasının yeni baş meclisi. Arabalar Ramazanovun pressingi öz nəticəsini verdi. Əmir Quliyev topu komanda yoldaşına ötürə bilir. İndi Uğur Pamuk pressing edir. Ancaq Elvin Yunusadə burada sayaqlığı itirməli. Mahir Şükürov mərkəzdə. Bertucci o da mərkəzdə. Flavinho sol tərəfdə Neftçinin hücumu. Emin Mehdiyev. Mehdiyev. Toni Doblas üçün bu topu tutmaq çox asan idi. Halbuki Emin Mehdiyev fərqli bir qərar qəbul etsəydi daha oldu. Ötürmə də verə bilərdi komanda. Kanalis tamamilə boş idi. Və indi Emin Mehdiyev ilə Xəzər Lənkəranın futbolçusu bu səhv etməmsə Elnur Allahverdiyev yerə yıxılıb. Toni Doblas yenə də meydana daxil oldular. Hər iki komandanın həkimləri meydana daxil olurlar. Bu isə Emin Mehdiyevin zərbəsi. Həqiqətən də Kananesi tamamilə boş idi. Nikolas Kananesi zərbə mövqeyinə də çıxarmaq olardı, ona ötürmək olardı topu, amma zərbə vurmaq qərarına gəldi və zərbədən sonra da ayağı Elnur Allahverdiyevin ayağına dəydi. Buna görə də zədələndi. Hər iki oyunçu zədələnib və həkimlər tibbi yardım edirlər indi onlara və Xəzər Lənkəran azarkeşib. Bugün Tofiq Bərrimov Adana Respublika stadionunda çılğınlığı ilə seçilən Xəzər Lənkəran azarkeşib. Demək olar ki, oyunun davam etdiyi dəqiqələrdə doğma komandalarını dəstəkləyirlər onlar. Eyni zamanda Neftçinin azarkeşləri də hazırda bir qism azarkeş kifayət qədər fəallaşıb. Bu da təbii ki, fan qrup üzvləri kimi görünür hazırda bir yerə toplaşırlar onlar. Azərbaycan Kuboku tarixində isə ən çox fərqlənən baş meclisi Mehman Allahverdiyevdir Ramiz. Kəpəzlə 94, 97, 98 və 2000-ci ildə. 2 dəfə. 4 dəfə. 4 dəfə. Ağasəlim Mirzavadovun aktivində 3 kubok var. 2 Xəzər Lənkəran, bir də Qarabağla. Əsgər Abdullayev və Kazbek Tuayev isə hərəyə 2 dəfə fərqlənir. Bu arada Kazbek Tuayev bildirmişdi ki, oyundan əvvəl Neftçi bu görüşün favoritidir və kuboku qazanacaq. Qızıl dubl edəcək. Tonkara, Tonkara, çox əla oynayır Tonkara. İrəliyirə ki, Denis Silva. Bravo Denis Silva. Denis Silva. Əla oynadı Denis Silva. Və üçüncü zərbə olacaq. Hakimə etirazlar. Bu etirazlar məncə əbəs yerədir. Ramos. Hər halda təkrara baxaq. Tələsməyək, təkrara baxarıq yəqin. Tonkara isə çox əla keçmişdi həqiqətən rəqiblərini. Bax, burada Denis Silva'nın sürüşmə fəndi və top kimin ayağından çıxdı son anda? Aha, Tonkara çıxmışdı. Tonkara. Haqlı idi Denis Silva. Və yenə də köməkçi hakim səhv edirdi. Özü də düz köməkçi hakimin gözü qarşısında başlayırdı. 200 zərbə yerinə yetirilir. Xəzər Lənkəranın 5 futbolçu cərimə meydançası həndəvərində, 4-ü orada. Alınmə yaxşı alınmadı. Vabay. Todorov burada təbii ki, yaxşı meydana çıxarmalı. Düzgün etdi, düzgün olanı etdi Todorov. Bu dəfə isə yəqin meydana ikinci top atılmaz. Sadiqov. Yorulmaq bilmir bu futbolçu. Mehdiyev. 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 Top özünə saxlaya bilir. Emin Mehdiyev.
Ötürmesi kapı karşısından. Karanes istikametine. Karanes'in yine de arkasına düşür top. Uğur Pamuk. Topu zorlaştırdı. Top ise Nefçi'de kalır Yunus Sade. Erik Ramos. Penaltı olsa bence daha maraklı olur Ramiz. Bəli, artık bu kadar devam edip görüş. Penaltı versiyonu. Yani buraya kadar gelipse penaltı olsa final görüşüne daha da dramatik olacak. Elave gözellikler katabilir. Ama Ramazanov sol cinahla oynamalı. Bizim işimizi bir kadar da uzadır ama istenen halda değer. Bəli, belə finala değer. Finallar çok az olur ve çok maraklı olur. Bence Xəzərlənkəran artık mövcud hesabla, mövcud nəticə ilə barışır. Stamenkovic topa çata bildi. Topu yan xəttdən çıxara bildi o. Və bu vəziyyəti mən Qarabağ Neftçi oyunundakı vəziyyətlə müqayisə edərdim, bənzədərdim. Stamenkovic çıxdı və topu çobuk sərfi yol vermişdi. Topu cərimə məsafəsində saxladı, amma opar üçün saxladı. Opar da götürüb boş qapıya. Ancaq o gol heç nəyi dəyişmədi. Neftçi finala yüksəldi. 2-2 hesabı bəli. Vobay. Sol tərəfdə Emin Mehdiyev var. Flavinho topladı. Sadiqov. Sadiqov topu itirir. Xəzərlənkəran ilk hücuma çıxır. Sol tərəfdə boşluq. Siyalmaz. Dimitrios Siyalmaz indi irəliləyir və Elvin Yunusadan keçməyə çalışır. Siyalmaz keçir rəqibini. Siyalmaz. Və penaltı. Və penaltı qərarı verir Əsəb Xəşrar. Qapıdan zərbə. Qapıdan tələsmə Ramiz, tələsmə. Ramiz tələsmə. Hakim, hakim. Yine hakim. Yanaşdı, yanaşdı. Hakim kapıda zərbəyə işarə etdi. Sən isə penalti təsəvvür edirsən. Eybi yox. Olan şeydi görüş daha. O da olar. O da olar. Qarşıdakı dəqiqələrdə ola bilər. Yəni penalti nəsə eləyəsən. Flavinho. Sadiqov. Tarıxma penalti nəsə eləyəsən olacaq Ramiz. Kifayət qədər penalti görə bilərik. Yəni bir penalti deyil, kifayət qədər penalti görə bilərik. Əgər hesab açılmasa təbii ki. Uğur Pamuk. Nə etmək fikrindədir o? Və Vobay qaydanı pozdu. Və bu da bir qədər əvvəlki epizodun təkrarı. Siyalmaz burada yeri yıxılır. Yaxın. Plan. Sanki toxunuş var idi. Var idi, var idi. Mən o haqlı sevinmişdim bəlkədə. Sevmək deyərkən, yəni o reaksiya bəlkədə düzgün olmuşdu. Neftçili bu hücumu da alınmır. Rahid Əmir Quliyev. Siyalmaz. Topu sağ içine götürür ve indi Ağabala Ramazanov tələsdi. Ağabala. Tələsdi Ağabala. Sadiqov. Canales. Bertucci. Bruno Bertucci, Neftçinin hücumu. Flavinho. Vobay, Sadiqov, Sadiqov keçə bilməli. Uğur Pamuku, Todorov. Radomir Todorov topu uzaqlaşdıra bilmir istədiyi kimi. Vobay, Bertucci. Və cərimə zərbəsi. Və indi cərimə zərbəsi olacaq. Neftçi futbolçular cərimə zərbəsini yerinə yetirəcəklər. Topu isə vermirlər. Bayaq meydanda Xeyr, hakim topu lazım olan nöqtəyə çəkir. Yəni Bertucci cərimə zərbəsini bir qədər irəlidə yerinə yetirmək istəyirdi. Amma Əliyar Ağayev onu geriyə apardı. Topla qapı arasında kifayət qədər məsafı var. Yəqin ki, top birbaşa qapıya vurulmaz, ötürmə olar. Fit səsləndi. Amma Bertucci-nin də kifayət qədər qüvvətli zərbələri var. Düzdür, bu görüşdə biz bunu görməmişik, amma Bertucci-nin qüvvətli zərbələri var. Bertucci gücdən zərbə olacaq. Top son anda Rahid Əmir Quliyevin ayağına dəydi.
Güclən zərbə. Artıq 27-ci dəqiqə əlavə vaxta. Denis Silva sinəsinə topu saxlayır. Skarlatakiyə qarşı təhlükəli oynamışdı Denis Silva. Mahir Şirov sarı vərəqələ cəzalanacaq. Topu meydandan çıxdı. Mahir Şirov da cəzalandı. Yuri Siomin görüntüdədir, hörmətli tamaşaçılar. Qəbələ komandasının yeni baş məşqçisi, çox təcrübəli mütəxəssisdir. Ayrı-ayrı vaxtlarda Lokomotiv Moskva, Dinamo Moskva, Dinamo Kiyev komandasında baş məşqçisi olub Yuri Siomin. Və Qəbələ komandasını artıq biz fərqli görə bilərik. O gözəl akademiya malik Qəbələ komandasında yəqin ki, indi təcrübəli legioner futbolçular da olacaq məhz Yuri Siominin sayəsində. Təbii ki, həm John Toshak, həm də Yuri Siominin ölkəmizə gəlməsi artıq Azərbaycan çempionatının Topaz Premier Ligasının səviyyəsindən xəbər verir. Yəni, çempionatımızın səviyyəsi yavaş-yavaş qalxmaqdadır. Ən əsası odur ki, gənc futbolçularımız özlərini yaxşı tərəfdən göstərsinlər. Əsas milli komandadır. Milli komandamızın heyətini formalaşdırsınlar. Skarnataki top uzaqlaşdırır. Əmir Quliyev. Top Stamenkoviçə qədər çatır. Və Azərbaycan Kubokunun finalında növbəti penaltilər seriyası səhv etmirəmsə olacaq. Denis Silva Cruz topu meydandan çıxardı. Bu bir dəqiqə yarım ərzində də gol olmasa növbəti penalti seriyası olacaq Azərbaycan Kubokunda. İlk dəfə olaraq Neftçi və Xəzərlənkənan komandası Kubokun finalında qarşılaşır. Neftçi 5-ci kubokunu qazanmaq istəyir. Xəzərlənkənan 4-cü dəfə bu uğura nail olmaq istəyir. Və Neftçinin hücumu Saidiqov. Sağ tərəfdə Mahir Şirov var və onu görür. Yenidən Rəşad Saidiqov. Bu yəqin Neftçinin sonuncu hücumu olar. Flavinho. Qarşısında Rahid Əmirquliyev. Emin Mehdiyev. Mehdiyev təcrübəsizliyi özünü göstərdi və artıq bəli. Son dəqiqə. Son saniyələr hətta demək olar. Bəli. Hakim məncə heç bir dəqiqə də artırmaz. Əlavə hissənin. Əsas vaxtına verəcək. Əsas vaxtına. Küçdən zərbə. Sonuncu həyəcanlı epizod ola bilər indi Xəzərlənkənanın qapısı qarşısında. Bəli. Çünki əsas vaxt demək olar ki, yekunlaşıb. Və bu hücumdan sonra əgər gol olmasa, penalti seriyasını görəcəyik. Və Ramiz, həmin o sənin istədiyin penalti nəhayət ki, reallaşa bilər. Artıq o həyəcana ehtiyac qalmayacaq. Oyun daxili penalti olmayacaq. Top uzaqlaşdırılır. Vobay. Mövsümə damğasını vura biləcək bir gol vura bilərdi. Qeydə alınmayacaqdı amma. Qayda pozuntusu qeydə alınmışdı amma istənilən halda çox əla yerinə yetirmişdi o. Bu zərbə həqiqətən də möhtəşəm alınmışdı. Sənin istədiyin gol olacaqmı? Maraqlı sonrasındadır. Mənim penalti seriyalarım gələcək ancaq sənin istədiyin gol olacaqdı. Burada məncə heç nə yox idi. Şey, təhlükəli oyun var idi. Hakimin qərarına görə. Bəli, və bu da vaxt başa çatdı. Xəzərlənkənan Neftçi qarşılaşmasında 120 dəqiqə ərzində qapılara gol vurulmadı, hörmətli tamaşaçılar. Bu isə deməkdir ki, 13-cü Kubok finalını penalti seriyası həll edəcək. Və artıq o ilk beşlik çox maraqlıdır. Bəli, Neftçidə məncə
Vobay, Reşat Saydigov. Herhalde çözdü İsmail. Daha değerli kararı Mahir Şirov evezlenip Mahir. Mahir Şirov da penaltini yerine getirebilir yeri gelmişken. Onun da bu bakımdan fərqləndiyini biz şahid olmuşuq. Avroliga turnirini xüsusilə də hatırlayıram. Apoel ilə qarşılaşmada Bakıda penaltidə fərqlənmişdi. Düzdür, bütün bunları Böyük Hacıyev deyəcək bir qədər sonra. O siyahını tərtib edəcək. İlk beşliyi kim olacaq? Təzələn ekranda kimi sən görə bilərsən penalti seriyasını. Açığı bu barədə tam deyik qərar vermək mümkün deyil, ancaq Adrian Skarlataki mütləq olacaq mənim fikrim. Rahid Əmirquliyev yəqin kapitan kimi. Bəli, bəli. Və Elnur Abdullayevi görürəm mən. Həmin o penaltilər vuramamışlar arasında. Və Dimitri Siyalmas və Sadi Tomkara. Mənə gəlir 5 futbolçu oldu. Futbolçular istirahət edirlər bir qədər, azarkeşlər isə arenanı tam olmasa da hər halda doldururlar. Yəni 25 mindən artıq tamaşaçı var bugünkü final qarşılaşmasında. Siz hörmətli tamaşaçılar, yəqin ki artıq özünüz üçün seçmişsiniz, təyin etmişsiniz. Oyunun ən yaxşısı kimdir, fərqlənən futbolçu kimdir, 91-92-yə SMS vasitəsilə göndərmişsiniz yəqin ki. Və rejissorlarımız tərəfindən, texniki işçilərimiz tərəfindən isə oyunun ən yaxşı epizodları, yadda qalan vəziyyətləri qısa süjet şəklində təkrar görüntülər olaraq yığılıb və sizə təqdim olunur bir daha. Oyunda bu vəziyyətlər qeydə alınıb. Bu qədər vəziyyət fonunda isə bir gol belə olmadı final görüşündə. Bəli, olmadı. Bu ancaq penaltilər seriyasından sonra istənilən aldığı növbəti Azərbaycan Kubokunun qalibi müəyyənləşəcək. Ya Xəzərlənkəran, ya da Neftçi Kuboku qazanmış olacaq. Bu arada Böyük Hacıyev Fələki kariyerası ərzində Kubok yarışının qalibi olmayıb. İki dəfə Neftçi ilə çempion olub, bir dəfə isə Bakı ilə Neftçi ilə olub. Yəni Kubok titulu yoxdur aktivində. O ki qaldı John Toshak'a. John Toshak deysə Məşqli kimi US Kuboku var. İspan çempionluğu var Real Sociedad'la. Real Madrid'lə İspan çempionluğu var. İspanya Super Kubokunu qazanıb Deportivo ilə 1995-ci ildə və elə Real Madrid'i məğlub edib finalda. Real Sociedad və Türkiyə Kubokunu Beşiktaşla qazanıb. Real Sociedad'la da İspanya Kubok, İspanya Kubok. Və US Kubokunun sayı da var burada. Özü də oynayan məşqçi kimi. Swansea City-də. Swansea City-də oynayan məşqçi kimi 3 Kuboku var. Çox maraqlı. Kubokların sayına görə xeyir qabaqlayır həmkarına. Azarkeşlərsə heyecanlandırır futbolçuları, ruhlandırır. Həm də Xəzərlənkəran azarkeşləri. İndi püşşətmə olacaq. İlk penaltini kim yerinə yetirəcək? Biz hal-hazırda Toni Domlası görürük. Bu qapçı penalti zəhər. Flamenkov üçün isə təcrübəsi və boyunun hündür olması ona kömək ola bilər. Və indi futbolçular mərkəzə çəkilirlər. Evçi niyyətində Deniz. Bütün komanda, bütün komanda, yəni ayrı-ayrıqda saymayaq. Hər halda Böyük Hacıyev özü üçün müəyyənləşdirib ilk beşlik kim olacaq, həmçinin də John Toshak. Və birliklər. Birlik, təbii ki. Bəli, burada savcı üstünlük kimin tərəfində olsa, penaltilər Metin Lataryan. Maraqlıdır, penalti Xəzərlənkəranın fan qrupu deyil, Neftçinin fan qrupunun gözü qarşısında olacaq, yəni digər qapıda olacaq. Və ilk zərbəni indirəcək futbolçu Nicolas Canales. Canales Doblas'a qarşı. Nicolas Canales və Doblas. Penalti seriyası başlayır hörmətli tamaşaçılar Neftçi Xəzərlənkəran qarşılaşmasında. Fit səsləndi. Canales. Canales və gol. 1-0.
Nevçe hesabı açtı. Penaltı seriyasında olsa bile. Kapçını aldattı Nicolas Canales. Tony Doblas sağ tarafa tullandı. Top ise düz merkeze vuruldu. Ve indi Dimitrios Yalmaz penaltini yerine getirecek. Stamenković. Maraqlı. İhtiyac yok idi bu hərəkətə. İhtiyac yok idi. Fair play ile devam edip görüş. Psixoloji gərginlik yaratmak istəyir Yalmaz için. Adətən belə epizodları Canizares edirdi Valencia'nın qapısı. Yəqin hatırlayırsan. İvan, bir de Oscar Cordoba var sərəfləmsi Beşiktaş'da. O da penaltiler üzeri. Həqiqətən çok yaxşı. Oyun sərgini görə Yalmaz'a bu təsir edəcəyimi edir. Saşa Stamenković! 1-0 hesab. 1-0 olarak kalır və Azərbaycan sayığı Rex Saşa Stamenković tərəfində. Samba. 1-0. Əla oynayır Saşa Stamenković. Həmin o gərginlik özünü göstərdi. Həmin o psixoloji gərginlik özünü göstərdi. Saşa Stamenković. Bruno Bertucci zərbəni yerinə yetirəcək. Digər Cənubi Amerikalı. Solokhay Bertucci. Adətən Solokhay futbolçuların zərbəsini qapçılar dəf edirlər. Və indi Saşa Stamenković məhz Bertucci'ye dəstək olur. Bertucci Tony Doblas'a qarşı. Hesab 2-0 olacaq yoxsa? Hər halda baxaq. Bu sualın cavabını bir qədər sonra biləcək. Fit səslənir. Bertucci. Bruno Bertucci ve gol! 2-0! Mükemmel yerine getirir penaltini. 2-0! Bu topu dünyanın en güçlü kapçısı da olsa kaytarabilmez. Yegin rahatsız. Sualdı bu. Neyle gelir Francesco Toli da kaytarardı. Penaltiler seriyasında böyle bir məqam olmuş. Herhalde indiye kimi heç bir kapçı 9'luğundan topu çıxarmıyor. Penaltı indi seriyası Xəzərlə Kəramda devam edir. Ve Ağabala Ramazanov gənc qapçı penaltini yerine getirir. Ramazanov ve gol! Ağabala Ramazanov Saşa Stamenković'in o yersiz hərəkətlərini belə desək geride koyur ve topu kapıdan geçirir. Ağabala Ramazanov gənc qapçı, gənc hücumçu belə desək topu kapıdan geçirir. Flavinho indi penaltini yerine yetirəcək. Ramiz sen indi maraqlı bir xəbəri statistikanı azarkeşlərə həm də sənə təqdim edim. Tarixən ən uzun çəkən penalti seriyası 1988-1989-cu il mövsümündə olub. Argentina çempionatında Argentinos Juniors Racing'lə düz 44 dəfə penalti zərbəsini yerinə yetirib və yekunda 20-19 hesabı ilə Argentinos Juniors qalib gəldi. 3-1 3-2 1-2-3-2 Yalnız Ağabala Ramazanov dəqiqə 3-1. Flavinho bu dəfə topu 9'luğa vurur Bruno Bertucci kimi. Üç dəqiq zərbə Neftçi futbolçusu tərəfindən. Və kapitan. Evet, Rahid Əmirqulyev penaltini yerinə yetirəcək. Sanki Denis Silva əvvəllər qapçı olub. Gəlib Stamenkoviçə lazımı belə desək tapşırıqları verdi. Və indi Rahid Əmirqulyev üzərinə düşən işin öhdəsindən gəlməlidir. Əmirqulyev. Əmirqulyev və gol! Əmirqulyev kapitan işini gördü. İndi oldu 2-2. Bəli. Tony Douglas ustalığını göstərməlidir. Və Mahir Şirov. Təcrübəli Mahir Şirov. Penaltilərin ustası. Penaltilərin ustası. Ustalığını bu dəfə də göstərə biləcəkmi? Milli komandamızın üzvü Mahir Şirov. Mahir şuarları səslənir hazırda arenada. Penalti seriyasında hesab 3-2 Neftçinin xeyrinədir. Mahir Şirov və Tony Douglas. Fit səsləndi. Şükürov. Şükürov gol! 4-2!
ve Nevçili Kubok'tan bir penaltı ayrı. Nevçili Kubok'tan bir penaltı ayrı. Sadiye Tonkara indi. Penaltinin yerine getirecek. Ve yine de Saşa Stamenković öz amplasında. Öz amplasında da bir penaltini def edip ve ümidi var ki nöbeti penaltini böyle def etsin. Tonkara'nın gözlerinin içine bakmaya çalışır. Öyle de büyük bir... Hellidisi zerbe olabilir. Yans değil. Sadiye Tonkara. Tonkara ve top kapıdadır. Kapçının o hareketleri mənə çatmır sadece. Penaltini def etmek. Daha sonra ise onu 4-3 artık 4-3 ampluaya çevirmeye ihtiyaç yok. Ama Nevçinin eli Kuboka indi çatabilir. O dəqiq zərbədən sonra. Hem de Sadiqov kimi bir oyuncu. Özü de kapitan Rəşad Sadiqov topun yanında. Ve həlledici o nöqtəni qoya bilər. O zərbəni edə bilər Rəşad Sadiqov. Hesab 4-3'dür. Bir dəqiq zərbə lazımdır. Onu da Rəşad Sadiqov edə bilər. Sadiqov və Toni Doblas hiç səsləndi. Sadiqov! Penaltı seriyasında 5-3 hesabıyla galip gelir. Yine eyni senaryo tekrarlandı. Örnekli tamaşaçılar Nefçi Şemkir'le golsuz beraberliğe azaltmıştı 1998-1999 mövsümünde ve hemen oyunda da penaltı seriyasında 5-3 hesabı qeyd alınmıştı. Bu defa da eynisi oldu. Nefçi 5-ci defa kubokun galibidir. 2004-cü ildən bu tarafa kubokun qalib ola bilmirdi flagman ve nihayet ki kızıl dubletti Ankaralar. Çok maraqlı oyun fonunda penaltı seriyasında Nefçi qalib geldi. Ve bir kadar sonra tabii ki biz mükafatlandırma mərasimini görəcəyik. Kuboku Rəşad Sadiqov baş üzerine kaldıracak kapitan kimi. Bütün bunları da siz İdman Azərbaycan kanalı efirində canlı olarak izleyeceksiniz. Ve Xəzərlənkiran komandası istənilən halda hörmətli tamaşaçılar ölkəmizi Avro Liga turnirində təmsil edəcək. Sadece olarak birinci təsnifat mərhələsindən eğer qalib gəlsəydi ikinci təsnifat mərhələsində olacaqdı ama Nefçi buna imkan vermədi və qızıl dubletdi. Nefçi azarkeşleri sevinir. Beşinci defa kubokun sahibi oldu Ankaralar ve Böyük Acıyev kariyer serisinde ilk defa olarak kuboku kazanır. Aziz tamaşaçılar, nezarınıza çarpıyorum ki final oyunun en yakışı futbolcusu SMS seslenmesi neticesinde buraya yerleşir. Beleliyle final karşılaşmasının en yakışı oyuncusu final görüşünün en yaxşı oyuncusu ise Rahid Əmirquliyev. Ama baş mükafat Nefçiyə nəsib oldu. Bu da həmin o qalib heyət. 120 dəqiqəlik mübarizə, maraqlı mübarizə qolsuz yekunlaşdı. Və penalti seriyasında 5 dəqiq zərbə Nefçi futbolçuları tərəfindən. Bir də Saşa Stamenkoviçin uğurlu qurtarışı və 5-3 hesablı qələbə. Yenə Loro dilinsə siftəni körladı Dimitrios Yalmaz və nəticədə daha sonra Nefçi bütün penaltiləri. Və Toşak'la Stamenkoviç arasında gerginlik. Bəli, bəli. Hətta
Stamenkovic hakikaten düzgün etmemişti. Topu Dimitrios Tsiamas'ın üzerine vurmuştu. 64 yaşlı bu şəxsi de özünden çıxarabildi. Böyük Britaniyalıların, Böyük Britaniyalıların xas ümumiyyətlə cəhətdi. Sasha Stamenkovic gör necə oldu ki 64 yaşlı şəxsi özündən çıxara bildi. Ümumiyyətlə o nəinki 64 yaşlı mütəxəssis, eyni zamanda bu qədər yaşlı özündən çıxara. Hər halda gözəl oyunuyla və etdiyi o bir qədər anlaşılmaz hərəkət idi. Və indi buna ehtiyac yoxdur. Buna ehtiyac yox idi. Bəli, Neftçi Azarkeşləri sevinirlər. Kuboku. Kazandı. Azarkeşlər təbii ki, kubokun verilməsi anlı səbirsizlər gözləyirlər. Eləcə də biz. Və gördüyünüz kimi oyundan sonra bir qədər gərginlik tamam edir. Və bir qədər sonra mükafatlandırma mərasimi olacaq, hörmətli tamaşaçılar. Kuboku Neftçi və kapitanı Rəşad Sadiqov başı üzərinə qaldıracaq. Xəzərlənkəram isə məyus şəkildə meydanı tərk edir. Təbii ki. Finalda bir komanda uduzmalıdır. Həm də bu penaltilər seriyasında oldu. Çempion ikinci altını bulan Xəzər Lənkəramı 120 dəqiqəsində məlum edir. Oldu ki, Xəzər Lənkəram 9-cu olmuşdur. Hörmətli tamaşaçılar, bir neçə dəqiqəlik fasilə. Efirimizdə və mükafatlandırma mərasimini sizə bir qədər sonra canlı olaraq təqdim edəcəyik.